Və insan gerek o istədiklərinə, o hədəflərinə həmişə düşünsün, məqsəd qoysun. Onda da hər şey yaxşı olacaq inşallah. 10 bin dolar kazanmak olar ve 10 bin dolar ben kazanıramsa bu gelecek seni bütün bedenini silkeleyecek. Çünkü bu fikri ben yaşamışam. Herkesin öz yoğunluğuna göre aldığı bazı timsallar var, bazı örnekler var. Flankes ne diyer? Bu yalnız bizim Azerbaycanımızda değil. Çok ülkelerde var. Görürsün flankes ne diyer? O niye cevap verir? Necə gözlü aç gözlü yu, prostaki qonxulab gibi de öyle gözler yubarsan. Mən istesem ki sizin kimi addım atın, daha çok bir öğrenin, daha çok kitap okuyun, minlerden gelin. Birinci istedim ki size teşekkür ederim. Çok sağ olun. Siz ümid edilir ki fərqindəsiniz ki, mən bu deyiş görürsünüz. Bu da elə biznes növünler var ki, milyonlar kazanır. Oturup senden söhbətlisin, ondan hiç növünlənməsin. Əsas məsəl odur ki, ehil insanla istişare. Baş sponsor Inline Az Su Filtri Mərkəzi. Kardeş, bu ne eziyetti çekirsen? Ne vaxta kadar eve su taşıyacaksan? Siz necəliyim ya kardeş? Problemin həlli buradadır. Gəl mənimle. Black Diamond ile suyunuzu evinizde özünüz istehsal edin. Hem su daşımağa son koyun, hem de keyfiyyatından tam emin olun. Salam aleyküm. Aleyküm selam. Gel sakit mi alkışlaya, güzel insanlar. Hakikaten, çok sağlam ki, sen kimi insanı, hakikaten bir... Biz tanışıq səndən, münasibətimiz var, qoşuruq səndən və bir yerdə bu masanı bölüşürük. Mən də çox şadım, çox təşəkkür edirəm. Və bizim dostlarımız, qardaşlarımız, buyur qardaşım, təhlükəli kimi təqdim elə. Mən təqdim edeyim, qısa təqdim edeyim, çox sağ olun uyardığınız için, çox uzun təqdim edeyim. Amma bugün gələn qonaqlarımız o qədər dəyərlidir ki, mənim için qısa təqdim edəmə ehtiyacım. Aslan müəllim, mənim eyni zamanda müəllimimdir. Azərbaycanda mənim çox müəllimim yoxdur. Aslan benimle İspan dili öğrenirim ama təxmini 4 ilde 5 ilde beraberliğimiz var, dostluğumuz var. Yani ben deyirəm ki, bir çox gəncin, elə bir çox iş adamının, bir çox böyüğün ədəb olarak, əxlaq olarak, iradi olarak ondan öğreneceği çox şey var. Şəxsən mən çox şey öğrenmişim. Bir çox məclisi, bir çox toplantını, bir çox görüşü, fərqli mahiyyətlər, fərqli bahanələrlə iptal eləmiş olabilirim ama onun dərsini demək olar ki, 2 aydır bir dəfə də qaçırmamışam. Çünki şəxsi olarak hörmət elədiyim və müvəffəq olmaq olmasını istədiyim Azərbaycanın nümunəvi və Azərbaycanı ciddi anlamda xaricdə təmsil və təqdim edən çox qeyri-adi bir qardaşımızdır. Aslan müəllim politologdur, doktor ilə bilir. Öyrənəcəyimiz çox şey var. Bugün Aslan müəllim gənclərə olan faydasından bəhs edəcək və bizə gözəl tövsiyələr verəcək. Aslan müəllim alqışlar. Hər iki qonağımız da əslində ən önəmli xüsusiyyəti Azərbaycan gəncliyinə vətənpərvərliyi, ananı, atanı, bugün bayram bayramımızdır, bayraq günümüzün bayramıdır, bayrağı sevdirən və bu istiqamətdə çabası olan qardaşlarımızdır. Bu Azərbaycanda ad çəkilsə, Elvin Dadaşsoy o sırada bəlkə ilk üçdədir, bəlkə ilk birdədir. Çünki hal-hazırda son bir ayda, bir ay yarımda 2000 tələbə ilə görüşür üniversitetdə. O tələbələrə qarşılıqsız, heç bir gözlənti olmadan gələcəkdə fərdi işlərdə başarılı olmaları üçün istiqamət verib. Dadaşov Business School'un, Panda School'un ayrı-hazırda 2 dənə fərdi istisalat sahəsində də yatırımları var. Çox dəyərli, qiymətli qardaşımızdır. Mən hər iki gəncə, hər iki qardaşıma da gənclərə doğrunu istiqamətləndirən çox dəyərli, gənc amma böyük qardaşım olaraq görürəm. Xoş gəlmişsiniz. Çok sağ olun. Allah, hoş geldiniz Aslan Bey. Hoş geldin, sağ olun. Sağ olun. Güzel davet. Özünüzden bahsettiğiniz zahmet değilse
Ondan sonra dava kırığına başlıyor. Aşırı nezaketli olmak da bir şey değil mi? Sen geç sen yemeği yemin sen. Yok, buyursun. Mənim adım Elin Dənəsoydu, mən sahibkaram. Əsas fəaliyyət istiqamətimiz təhsil sahəsidir. 2013-cü ildə başlamışam təhsil istiqamətində biznes qurmağa. Və o gündən bugünə kimi 32 uşaq inkişaf mərkəzi və bağ çaşmışıq. Ana istiqamətimiz odur. Hal-hazırda menecmentində bulunduğumuz təhsil məsələnin sayı 15-dir. Belə. Digər istiqamətlərimiz isə mebel istehsalatı, satışı, bundan başqa gözəllik kosmetologiya sahəsində kiçik bir biznesimiz var. Və ana hobim isə gənclərlə görüşmək, onlarla öyrəndiklərini bölüşmək, idman eləmək, kitabı oxumaq, səyahət eləmək. Gözəl. Aslı mən, buyurun. Mən də hər kəsi salamlayıram. Adım Aslı Məmmədzadə. Artıq 12 ildir ki, müxtəlif illəri araşdırıram. Baxmayaraq ki, məktəb vaxtı dillər mövzusu da çox uğursuz, hətta deyərim ki, bəlkəm də ən uğursuz şagird olmuşam. Nəinki müxtəlif dilləri, heç ingilis dilini bir növ öyrənib müəyyən bir danışıq səviyyəsində gətirə bilməyən bir şagirdlərdən olmuşam. Təhsilim neurolinqvistikadır. Neurolinqvistlər insanın beynini araşdırıb, anlamağa çalışır ki, ümumiyyətlə, yeni bir dil öyrəndiyimiz zaman hansı proseslər beynimizdə baş verir? Yəni, necə olur da bu beyin bu dili mənimsəyir? Sözlər necə yadımızda qalır? Qrammatika necə öyrənilir? Danışıq prosesini necə sürətləndirmək olar? 12 il ərzində yəni, təqdim müxtəlif dilləri araşdırmışam. 15 dilin qrammatikası ilə və söz bazası ilə tanış olmaq imkanım olur. Deyə bilmərəm ki, onların hamısını bilirəm və yaxşı bilirəm. Amma onların 9-unu hal-hazırda akademik səviyyədə həm elmi tədqiqatlarımda, həm işlərimdə istifadə edirəm. Hal-hazırda da Azərbaycanda çox kiçik bir layihəmiz, Powered Language Center bilən bir şirkət var və onun rəhbəri və təsisçisidir. Əla, çox məmnun olduq. Mənim üçün yəni sualım var, ondan sonra topu sənə verir. Yox, topu lazım, topu sənə olsun. Topu məndə olsun. Mən elmdə çox sıx-sıx danışırıq, Aslan qardaşımla danışırıq əlbəttə ki, biz 2021 dekabrda bərabər bir səyahətimiz oldu. O səyahətdən sonra çox şeyimiz dəyişdi əslində, bir çox istiqamətdə. İndi mən yaş olaraq, yaşınızı da bilməm, deməm doğru olaram, 32 yaş, Aslan əmsi yaş nə qədər? 30. 30 yaş. Bizdən qat-qat gəncsiniz və qat-qat başarılısınız. Biz sizi görüb gurur duyuruq sadəcə. Mənim birinci sualım və iki sualım var. Birinci sualım budur ki, bu yaşa qədər bunları etdim amma etməyin gənclər deyə biləcəyiniz nələrdir? İkinci sual da, biz bir çox şeyi yarımçıq qoyuruq. Evim mənim, Aslan mənim. Kitab oxumağı yarımçıq qoyuruq, dil öyrənməyi yarımçıq qoyuruq. Dəsələn, saysız tələbə var, saysız gənc var, saysız sahibkar var, saysız çalışan var ki, İngiliz dili kursuna başlayır, yarımçıq qoyur. O qədər naziklər ki, bir-birlərini deyilər ki, sən var, sən var. Fitlər, fit formada. Çox əla sualdır. İnsanı bəlli bir yerlərə çatdıran, doğru etdikləri olmaq, yanlışları etməmək olur, məncə. Bizi uğurlu eləyən verdiyimiz hərlər deyil. Verdiyimiz yoxlar və insan nələri etməməyi odaqlandığında yanlışlardan təmizlənir və doğru ortaya çıxır. Doğru yalnız yanlışlardan təmizlənərkən ortaya çıxır. Mən düşünürəm ki, 32 yaşımda kəşf mən dönərdim 20-yə və kimsə mənə elmin bu yanlışları etmə desəydi, bugün ona kifayət qədər böyük məbləğdə pul verərdim. Universitetlərə çıxdığım zamanda tələbələrə deyirəm ki, sizinlə bölüşdüklərim bu dəqiqə, mən bu bilgilər üçün bəlkə də bütün var dövlətimi verməyə hazır olardım. Çünki bu həqiqətləri mən 20-də sahib olsaydım, 25 yaşımda indiki var dövlətimə sahib olardım. nələri etməmək lazım idi 32 yaşımda? Səyahət eləməyi geri plana salmaq lazım deyil, məncə. Mən səyahət eləməyə 31 yaşımda başlamışam. Yəni, 20-dən 31-ə qədər səyahət eləməmişim. Yalnız başıma aşağı salıb, qarşıqa kimi işləmişim. Məncə, bu böyük bir səhv idi. Buna
belə 18-19 yaşdan başlamaq lazımdır. Səyahət əslində göründüyü qədər də bahalı bir şeydir. Və insan deyirsə ki, filan şey, filan şey çatdırım və sonra səyahətə pul ayırım. Bu yanlış şeydir. O pullar xəsəfəngələ xərclənib gedir. Necəsə sıxıb səyahətə pul ayırmaq lazımdır. Çünki zamanı geriyə çəkdikdə yalnız bir səyahətlər baxdan yanında qalır. İnsan davamlı eyni şeyləri etdiyi zaman yüklənir. O yüklənəndə bizim şarj olunmamız olmadığı üçün deşarj vəziyyətində növbəti işlərə başlayırıq və növbəti işlərdə də uğur qazana bilmirik. O yüzdən müddətli olaraq fasilələr götürmək lazımdır. Əslində bizi dolu vaxtlarda etdiklərimiz yox, boş vaxtlarda etdiklərimiz uğura çatdırır. Yəni, vaxtımız boş olanda nə etdiyimiz, vaxtımız dolu olanda nə etdiyimizdən daha çox önəmlidir. İdmançıları məsələn uğura çatdırır, onlar təlim vaxtlarında, yəni məhz döyüş vaxtında yox, onların boş vaxtlarında etdikləri olur. Ya da boş vaxtında etməyəndə döyüşdə də olur. Bu yüzdən yəni, düşünürəm ki, yaxşı istirahəti, yaxşı səyahəti görüb götürməyi mal etmək lazım deyil. İkinci nəyi etməzdim? Yəqin ki, gənc yaşlarımda sevgiyə az vaxt ayırardım. Yəni, bunu ilk dəfə burada deyirəm. Çox var. 18-19... Yəni, evli sənə uşağın var, sonra evə gedəndə xanım sən deyilməsin? Yox, məncə, bu həqiqəti nə vaxtsa dilə gətirmək lazımdır. Burası bizim programda olmasın, sonra bizə davranırsa. Yəni, mən düşünürəm ki, münasibət qurmağın yaşı çox dəyərlidir. Belə deyim də, yəni münasibət qurmaq başqadır, özünü münasibətə həsr etmək başqadır. Münasibət qurmaq ayrıdır, özünü münasibətə həsr etmək ayrıdır. Bunu bir dənə ad zəhmət deyilsə, çünki aramızda bəzi insanlar sıxıntı ola bilərlər. Buyurun mənə. Bilirsiniz, həyatda insan üçün önəmli olacaq 4 təməl daşı var. Bu 4 təməl daşının hansısa zəiflədikdə digərlərində bunu darmadağın edir. Onlardan birincisi, bir insanın özüdür, yəni özünü yüksəltməsidir. Fiziksel olaraq bədənini yüksəltməsidir, mənəvi olaraq mənəviyyatını dinlə, meditasiyayla yüksəltməsidir, bilgi olaraq beynini yüksəltməsidir. Yüksəlməyən insan nə ətrafına, nə ailəsinə kimsəyə faydalı olur. İkinci təməl daşı insanın maddi vəziyyətidir. Maddi vəziyyəti ehmal edən adam öz beyninə də zərər vurur, öz fiziksel sağlamlığına da zərər vurur. Çünki sürəkli olaraq gündəlik dolanışını haradan çıxaracağım düşüncəsində olur. Üçüncü təməl daşı mənə görə münasibətlərdir. Doğru münasibətin, yəni sevgi münasibətin, ailənlə ilişki, sevgilin olmadığında digərlərinə də təsir edir. Yəni, xoşbəxt yəni, yaxşı işləyən robot kimi işləyən bir insan, işdən başqa heç bir şey yoxdursa, onun xoşbəxtliyi mən düşünürəm ki, çox dolanmaz. Çünki biz insanıq, biz robot deyilik. O hissə də düzəlməlidir. Demək, belə təkrarlasaq, insanın özü, insanın maddisəl vəziyyəti, insanın sevgi durumu və bir də insanın qurub yaratdığı bir hədəflər olmalıdır ki, o da mənə görə xoşbəxtliyə təsir edir. Mən bunu özümdə belə tapmışam, belə ki, kim üçünsə bu işləməyə bilər. Biz bunlardan birinə full fokus verib, o birilərini ehmal etdiyimizdə genel olaraq uğra çata bilmirik. Yəni, çox geç çatmırıq. Yəni, məsələn, tamamilə münasibətə həsr edib, pul qazanmağı ehmal edəndə, özümü geridə buraxanda, hədəflərimi geridə buraxdığında, o zaman uğra geç çatmırıq. Yəni, tamamilə pula fokuslanıb, özümü tənzimləməsən, övladıma vaxt ayırmasan, yenə də baxsan ki, uğra yenə geç gələcək. Məsələn, tox ki, düşünəm ki, mənim oğlum həyatda bir dəfə məktəbə gedir. Bir dəfə o həyatda bir dəfə olur. 7 yaş olur və məktəbə gedir. Sən o günləri keçirsən, pul qazanmağa vaxtlayırsan. Tox ki, onun 10 yaşında artıq həmin zaman geri çəkə bilmirsən. O yüzdən münasibətləri, şəxsivi, sənin 20 yaşları, 30 yaşlarındakı həvəslərini bunları hep daha prioritet qoymalısın. Çünki pulu həmişə qazana bilirsin, amma onlar şey edilmiz. Amma eyni zamanda hər şeyin o olmalıdır. Hər şeyin o münasibətindədir. Və bu söhbəti çox uzatmaq istərdim.
O aslan değerli. Ama yani yeterince möhteşem idi. Ben neye etmezdim bence? Çok münasibədə vaxt ayırmazdım. Həmçində səyahət etməyi ihmal etməzdim. Əla, gözəl. Aslan müəllim. Bu söhbət vallahi bence var ya bunu Elvin'le Aslan'la 1, Elvin'le Aslan'la 2, Elvin'le Aslan'la 3 sırası gelmeli çünkü gelecek. Aslan'a buyurun. Maraqlı sual göre teşekkür ederim. Aynı zamanda söhbətə keçməmişdən əvvəl bütün motivator komandasına teşekkür edirəm. Burada kameranın arkasında görünmeyen dostlarımız falan var. Ve aynı zamanda Sakit Mənfət müəllim sizə. Yani neçə ildir de bu motivatoru ürəyinizə qoyursunuz? Bunu kənarda biz gördük, elə videolarda da görmüyoruz burada. Adamlar nə qədər ürəyə qoyurlar. Və şəxsən mən özüm nə qədər ilhamlanıram, nə qədər motiv oluram, nə qədər düşük günlərimiz hamımız da normaldır da. Bəzən motivasiyamız yüksək olur, bəzən motivasiyamız aşağı olur, heç kim robot deyil. Amma bu videoları izlədiyimiz zaman və adam o qədər ilhamlanır, o qədər enerji alır, o qədər inkişaf eləməyə doğru getmək istəyir. Və birinci istəyərdim ki, sizə təşəkkür edin. Çox sağ olun. Siz ümid edirlər ki, fərqindəsiniz ki, nə boyu deyiş görürsünüz. Amma eyni zamanda bunu da dirək etmək istəyərdim ki, ləkəndə düşündüyünüzdə 100 qat daha da böyük deyiş görürsünüz cəmiyyətimiz üçün, gənclərimiz üçün. Azərbaycanda kontent yaratmaq yetərincə qədər çətindir. Faydalı kontentdən söhbət gedir. Elə belə boş kontent rahatdır. Yəni izlənmələr olur, 1 milyonu vurur, 1 milyon like bir kəndə ola bilir. Amma keyfiyyətli, sağlam düşüncələri tətbiq eləməyi yəni bu olduqca çətindir. Çünki adam paylaşır və izlənmək istədiyimiz bəlkəm də səviyyədə olmaya bilir, demotiv olur falan. Və siz ən çətinin altına girmişsiniz və illərdir. Bir bunu bir dəfə, iki dəfə, bir ay, iki ay eləyəsə, amma illərdir artıq bu çətin misiyada davam edirsiniz. Sizə uğurlar artıq. Çox sağ olun. Və təşəkkürümü bizə. Daha çox təşəkkür. Ən göz adıma, ən göz adıma, ən göz adıma. Sual özəl ifadə. Təşəkkür ederim. Sağ olun. Suala gəldikdə isə ki, maraqlı sualdır. Mən tələbə olduğum zaman tələbəliklərimə qayıdacağım. Yəqin ki, məni indi də belə düşündüm, baya bir fikirlərə daldım sözünü düzü. Sərf etməkdən qorxmamaq. Qədər qorxuruz biz sərf etməsinə. Məktəb vaxtı, bilmirəm, belə uşaqlıqda falan bu sərf etməyi o qədər uğursuzluq kimi göstəriblər bizə. Adam bir dənə balaca gündəlik sərf etmədən artıq çəkinir də. Yəni, mən bu sərf etsəm nə olar, mən uçuruma doğru gedərəm. Əsasən də bu ətrafdakılar nə deyər görəsən. Mənim belə bir brendim var, mənim bir ətrafımda insanların düşüncələri var mənim haqqımda. Onların gözləntilərini birdən qarşılamaram, öz gözləntimi qarşılamaram. Yəni, o qədər sərf etmədən qorxur deyir. Amma oturub bir dənə düşündüyümüz zaman, istənilən qazandığımız o kiçik uğurlar ki, biz de onlar yüzlərlə səhvlərin üzərindən keçirdi. Yəni bir uğura və ya uğur deməyəm, bir hansısa bir nöqtəyə çatmaq üçün adam gərək bu uğursuzluq eləsin və ondan sonra gəlsin ona çatsın. Bir dəfəlik o çatmaq olmur. Və bu həm həyatdakı uğurdan söhbət edir. Biznesdə, şəxsi həyatda, peşəkar həyatda, eyni zamanda dillərdə də belədir. Yəni tələbələrimizə baxırıq, bir də səhv etmədən qorxurlar. Qorxmayın, danışın. Yəni I am teacher, I am a teacher əvəzinə eyni deməsəm, I am teacher desəm, gülərlər, vay, biyavrolar. Yəni bu olmamalıdır da. Burada ki mən onu dillərə bağlayıram. Düşünürəm ki, ən etdiyim böyük səhv etməkdən qorxmaq olub. Çox düşünmüşəm, görürsən bu addımı attığım zaman necə olar? Artıq düşünmə, başla, start et. Uğursuz olarsan, səhv eləyərsən, öyrənərsən, davam eləyərsən. Əsas odur ki, yıxılıb ayağa qalxmaqdır. Yəni səhv etmək, bəzən adamı yıxılır yerə, oradan qalxmaq çox önəmlidir. Və qalxdığımız zaman biz çempion oluruz. Qalxdığımız zaman biz uğura nail ola bilirik. İkincisi, ətrafdakılar görəsən nə deyər. Mən müxtəlif dilləri araşdırdığım zaman, dostlar, dillər yalnız qrammatika və söz bazası araşdırmaq deyildir. Bu, insanların həyat tərzini araşdırmalıdır, mədəniyyətini araşdırmalıdır, insanların beynini araşdırmalıdır, sözün əsil mənasıdır. Və nə qədər olur ki, almanla oturub sırf onun dilində söhbət etdiyim zaman o qədər nüansları görmüşəm onda. Bir ingiliscə oturub ingiliscə söhbət elədiyim zaman, fransızlarla fransızca, ispanlarla ispanca və görürəm ki, müəyyən ölkələrdə, müəyyən kültürlərdə, mədəniyyətlərdə insanlar həqiqətən flankes nə deyər? Bu yalnız bizim Azərbaycanımızda deyil. Çox ölkələrdə var ki, görəsən flankes nə deyər? Qonşu nə deyər, qoxum nə deyər, flankes nə deyər? Əlbəttə ki, doğmalarımıza dəyər vermək, onların fikirlərini almaq, onlarla məsləhətləşmək çox önəmli bir nüansdır təbii ki. Yox, mənə heç kimin fikir mənim üçün önəmli deyil, başımı aşağı salacağım, ancaq mən özüm bildiyimi eləyəcəm və əksər hallarda və müəyyən hallarda yaxşı olmur. İnsanların fikirlərini almaq, məsləhətlərini almaq, analiz eləyib yola çıxmaq da bilir. Amma
Flankes görəsən nə deyərləri kənara qoymaq lazımdır. Mən nə istəyirəm? Bu önəmlidir. Üçüncü addım isə ki, kiçik düşünməmək. Mən bunu ətrafındakı çox dəyərli evi müəllim olduğu zaman, rüfət müəllim olduğu zaman, sakit müəllim olduğu zaman da görürəm ki, kiçik düşünmək necə də bizi kiçik hədəflərə doğru aparır. Limit qoyuruq ki, mənim limitim budur və həmin ki, limitə doğru gedir. Amma biraz vizyonumuzu genişləndirir, biraz daha da böyük düşünsək, daha da böyük hədəflərə doğru gedəcək. Amma təbii ki, böyük düşünüb addım atmamaq yoxdur. Yəni, mən böyük düşünürəm, gedib gecə gündüzə də yatıram. Yəni, o bir fayda görməyəcək əlbəttə ki, böyük düşünüb və hər gündə onun üzərində ağıllı formada işləmək çox önəmlidir. Məsələn, öz təcrübəmdən yola çıxaraq, mən Türkiyədə oxuduğum zaman dilləri öyrəndiyimdə özümə belə hədəf qoymuşdum ki, mən müxtəlif dilləri öyrənəcəm və o bir rəqəm qoymağa çəkinirdim, utanırdım, qorxurdum, özümdən qorxurdum ki, birdən bacara bilmədim. Sonradan belə oldu ki, həyatda belə şansım gətirdi ki, poliglotların ətrafına düşdüm. Baxın, adam var 10 dildə danışır, adam var 10. Mən bir dənə ingilis dilindən belə altından çıxa bilməmişəm. Adam 15 dildə danışır və onları elə sərək səviyyədə danışır. Məsələn, burada bizim tərcüməçi dostlarımız var. Misal gətirəm, mənim məsələn mentorum Robert Friedler. Bu videoda ona da göndərəcəm ki, o da izləsin. Azərbaycan dilini düzdür bilmirəm, açıq dilini bildiyinə görə anlayacaq. Adam 15 dildə danışır, 6 dildə sinxron tərcümə edir. Yəni, fikirlər, 6 dildə sinxron tərcümə nə deməkdir? Adam ana dili almandır. İspandan fransız dilinə tərcümə edir. Fransızdan ispana, ispandan italyana, italyandan ispana, yapondan hansı oyun çıxardıqdır. Və mən özümə hədəf qoyduğum ki, bu qədər dilləri öyrənməliyəm. Bir hədəf, yenə də böyük düşünə bilməmişdim və özümə hədəf qoya bilməmişdim ki, mən İspan dilini tədris edəcəm. O hədəfim yoxdur. Və mən fransız dilini tədris edəcəm. Sırf Robertin mentorluğundan keçdiyim zaman, onu müşahidə edib, onu kopyalamağa çalışdığım zaman gördüm ki, adamın hədəfi 6 dənəndə sinxron və artıq 50 yaşında çox peşəkar da sinxronistdir. Və mən dedim ki, okey, mən bu dilləri nəinki danışacağam? Hətta akademik səviyyəyə çıxıb onun tədrisi ilə məşğul olacaq. Düşünürəm ki, böyük düşünüb, ətrafımıza dəyərli insanları yığırıb, çox önəmlidir, mühit çox önəmlidir, yanlış mühitdə olmayın. Doğru mühit sizi inanılmaz uğurlara doğru apara bilər. Deyirlər ki, biz ətrafımızda 5 insanın ortaq məhəlləciyidir, hər yerdə bu belədir. Və böyük düşünüb addım atmaq çox önəmlidir. Şeylə səhv etmək olsam, səhv etməkdən qorxmaya, səhv etmək bizi uğurluğa aparır, uğura doğru aparır. Kimlərinsə fikirləri bizim üçün o qədər önəmli olmamalıdır, bir əsas ürəyimizi dinləyir və kiçik düşünməyir. Təşəkkür. Burada yarımçıq qalmaqla əlaqəli, mən icazə versəm bir dənə əlavə edərlər. Uyğunlar mı sizə elindən? Ayıb olmaz ki. Dünən biz Azərbaycan Dövlət Neft Sənaye Üniversitetində rektorun da iştirakı ilə şəhid ailələrinin hər bir şəhidimiz, 23 şəhid vardı, bir otaq açdıq hər birinin adına. Bir rəsmin qabağında bir ata oğluna baxırdı. Ona sarıldıq, biraz duyulandı. O sözümü dedi. Bir rəsmin qabağında bir qardaş qardaşına baxırdı, ona sarıldıq, biraz döyümümüzü ifadə etdi. Bir rəsmin qabağında da şəhidimizin qardaşı oğlu 7 yaşında ona baxırdı, ona sarıldıq, döyümlandı. Gənclikdə atılan bir addım, bizim yaşda atılan 1000 addıma bədəl. 30 ildə biz yarımçıqıydıq. Və bizim bu yarım halımızı tamamlayan şəhidlərimizi, bayrağımızı, generallarımızı, Ali Baş komandanımızı unutmadan özümüzə çox ideal hədəflər qoymalıyıq. Necə ki, yaponlar Rusiyanı unuta bilmirlər, unutmurlar və o istiqamətə görə öz hədəflərini qoyurlar. Biz də bu kitab oxumanı yarımçıq qoyduğumuzu, dil öyrənməni yarımçıq qoyduğumuzu, o şəhidlərimizi, o qazilərimizi gözümüzün önünə gətirib yarımçıq qoymamalıyıq. Çünki yarım qoyduğunuz hər şey gəncliyinizdə bizim yaşda sizə problem olacaq. Özünüzə güvən, kitab oxumaq, dil öyrənmək, səyahət etmək, həqiqətən doğru sevdal olmaq, xarakterli adam olmaq, o hamısı bu yaşlarda olur. İndi siz, mən istəsəm ki, sizin kimi addım atım, daha çox dil öyrənim, daha çox kitab oxuyum, minlərcə əngəlim var. Amma hal-hazırda sizdə heç bir əngəl yoxdur. Ən böyük yarımçıq qalan məsələmiz həll olunub, bundan sonra sizə düşən özünüzə inanmaq və nəticə ala biləcəyinizə güvənməkdir. Allahın izniyle bu olacaq inşallah.
ben de buradan hem şehitlerimizi hem gazilerimizi Allah rahmet eylesin, sağ olmana sebep versin. Biz de onu unutmayarak, hiçbir şeyimizi yarımcı koymayarak, yarım kaldığımız zaman her şey bizim başımıza şans alacak. Ben böyle fikirleşmiyorum. Sen fikirleşmiyorum. Ben. Evet. İkinci sorun neydi? İkinci sorun, şimdi sordum ama ben Ermin Merim'in 700 Halılar Üniversitesi kazandığını bilirim ve çok büyük hedefleri de olduğunu bilirim ve çok kasım aileden geldim. Halihazırda birçok Aslan'ın da, Elvin'in de, bizim de anamıza, atamıza ev almak, onları rahat ettirme hedefimiz olur. O serüvenden biraz perselemesini karşılayalım. Çünkü Hardan Hara geldiğini biz kısaca bize bir perselesin ve orada inancın seni hara getirdiğini bize de bir gösteresin, ifade edesin. Bu aslında o proses, o üniversitede, üniversitenin tamamen hazırlık ve kabul olmağı mənim hayatımın en büyük keşfi ve dersiydi. Prezident tekabüsü de. Demeli, 2006-cı ilde biz Sumqayıta köçdük Kuba'dan. Vaxtı atam dedi ki, bəs uşaq kvartiralarda, qohumların evlerinde kalmasın ve bizim öz balıcı da olsa bir kalacak yerimiz olsun ve bütün malqaramızı sattı. Geldi bir yatakhanı aldı. Yataqxana 4-ün 6-ya bir otaq idi. O bir otaqda biz həm yatırdıq, həm yemək yeyirdik. Yadılır ki, bizim bir ay, ya iki ay köçdüyümüzdən beri stolumuz belə yoxdur. Küsünüb, oturub, yemək yiyəcəyimiz. Atam iş axtarırdı müxtəlif yerlərdə tapmaq üçün. Sonra meyvə tərəvə satmağa başladı. Müəllim yanlarına hazırlaşmağa bizim verəcək pulumuz yox idi. Və bütün bu prosesləri mən görürdüm. Mən onda 14 yaşım var idi. Və bir növdə özümü günahkar bilirdim ki, mənə görə ailəm kənddəki o rahat düzənini qoyub bura gəlir. Bizim kəndlər 5 otaqlı, 6 otaqlı, böyük bir nəhəng evimiz var idi. Malqaramız kəndin ən yaxşı ailələrindən biri idi. Amma onlar mənim təhsilim üçün bunu qoymuşdular və mənim tək almamaq üçün hamısı köçüb gəlmişdi bir balaca odaya. Və hər gün deyirdim ki, kaş mən anama, atama ev ala bilərəm. Hər gecə hamı yatırdı, mən fikirləşirdim ki, görəm mənə. Hətta mən birinci qrup hazırlaşırdım. 11-ci də fikirləşdim ki, mən birinci qrupda gedib fizika müəllimi və yaxud hansısa mühəndis olacaq. O işlərdə çox pul qazanmaq olmur və mən evi ala bilməyəcəm o işlərini. Yaxşısı budur, mən biznesmen olum, gedim idarə etmə zadə oxuyum ki, orada daha çox pul qazanmaq olar ev almaq üçün. Və beləcə mən ikinci qrupa keçirdim. İkinci qrup hazırlaşmağa başladı. Halbuki ikinci qrupdan mən elə də bilgini deyildim. Coğrafiyam bilmirdim, ingilisim sıfır idi. Tarixim məhzun mən çox da yaxşı bilmirdim. Bildiyim bir dənə mənə fizikaydı, kimyaydı, riyaziyyat azdan çox tanıydı. Bunlar üzrə də mən birinci qrupa hazırlaşırdım deyilə yaxşı bilgim var. Və 11-ci də ikinci qrupa hazırlaşmağa başladı. Bütün o vaxtı dəftərlərim var, mənim hazırlıq dəftərlərim. Baxıram ki, dəftərlərin üstündə altında çəkdiyim bütün şəkillər bilirsiniz, yəni ev proyektləri. Bir otaqlı belə, iki otaqlı belə, buradan bura qapısı olsun, belə mətbəx olsun. Bunları çizərdim belə. Girib saytlara baxırdım. O vaxtı ki, hardan kimlə ev satır, kim neçəyə satır. Sumqayıta müəllim yanına gedib gələndə maklerlərin belə elanları olurdu, ağacızda yapışdırırdılar. Filan yerdə Turiyev satır, onların qiymətlərinə baxırdım. Ya bu şəkildə hazırlaşırdım. 2008-ci ildə müəssisədə qəbul imtahanı verdiyimdə kitabça gəldi qabalıma, başladım əvvəl asan bildiklərimi yazmağa, sonra orta bildiklərimi, sonra çətin bildiklərimi yazmağa. Ondan sonra yaxın bir 5-ə yaxın sual var idi ki, mən onları bilmirəm. Fikirləşdim görə bunları qoyub çıxım, yoxsa qoyub çıxmayayım. Düşünür ki, bunlardan 5-ini də atsam cavabını, biri düz çıxsa, dördü səhv çıxsa, mən heç netirmirəm. Əgər ikisi düz çıxsa, mən qabaqdayam. Üçü düz çıxsa, yenə qabaqdayam. Bu ehtimalla qərar gəlib, mən bunları atım cavabları. Aha. Yəni, 700 atıraq mı aldın yəni? Yəni, tam da bir 10 dəqiqə qalıbdır da, yəni imtihan bitməsinə. 5 sualı ümumiyyətcə, heç bir deyim yoxdur. Bir də aklıma bir fikir gəldi ki, bak 25 tane sual var her tane. Azərbaycanda 25 sual var.
Bu 25 sualın içinde A, B, C, D, Y variantlar var. 25 sualı 5 mümkün varyanta bölündə hər variantdan 5 dənə düz olmalı. Yəni 25-in içində 5A olmalıdır, 5B olmalıdır, 5C olmalıdır. Başladım oturup saymağa A'ları, B'ləri, C'ləri. 125 sualı. Allah Allah. Baxdım ki, məsələn, ingilis dilində Y'lərin 2 dənə Y var. 2 dənə də sualı yazmamışım. Götürüb onları da Y elədim ki, Y'lərin sayı artsın. Riyaziyyatda baktım, D'lərin bir dənəsi aldı. Devlet imtihan sisteminin sistemi çözdü. İmtihan əsnasında, onda imtihan əsnasında değil. Sonra artık bu sayma prosesində bir 5 dəqiqəmi aldı və görəm bunu bu yazım. Yanımda ki, eləsi var idi ki, orada A'da 4 idi, B ilə 4 idi. Dedim, A atım, B atım, A atım, B atım. Ayda görürsən, nə atım, nə atım. Nəyəsə, A atıb çıxdım. Bax, belə olur proses. Qaza akşam evə gəldik, Space TV-də oturub cavablar yoxlamağa başladıq. Baxdım ki, 1 düz, 2 düz, 3 düz, 3 düz, 10 düz, 100 düz, 125 düz. Ay, evdə deyirəm ki, mən 125 düz, mən 700 bal qalmamışam da. Atam da ki, baxın, siz nəslinizdə belə bir bəhli gətirən adam olun. Yəni, sən 100 bal nəsi sürüşdürmüşsən. Amma sürüşdürməli 2 dəfə yoxlamışdım, mən əmin edeyim ki, sürüşdürməmişəm. 3 gündən sonra məllə oldu ki, həqiqətən niyə düz batıqlamışam. Həmin ildə təcavüfdən Cənab Prezident Sumqaydə gəlmişdi və o gənclərlə bağlı göstərişlər vermişdi ki, gənclərin ailə şəraitlərini yaxşılaşdırır, yüksək nəticələr toplanış edin və həmin ili bizə icra başçısının köməkçisi gəldi evimizə. Vaxtı yataqxanadır və yəni ki, o vaxtı icra başçısı Valid müəllimdir. Ona məruzə elədi ki, məsələn, belə bir gənc var, yataqxana şəraitini 700 bal toplayır. Dərslərin başlamasına, məsələn başlaması 3 gün qalmış. Bütün 600 bal toplayanlarını yığdılar. Məni də ona çağırdılar. Hamıya 100 manat mükafat verdilər. Və məni də səhnəyə çağırdılar. O vaxt bütün ailəmi də dəvətləmişdilər. Düşünün ki, sonra mənim geyəcək kostyumum belə yapıyorum. Dostumdan almışdım kostyumu. Qalstuku, dayımın qalstukunu takmışdım. İbrahim Tatlı sizin qalstuklarını. İlkəndir qalstuku idi. İndi modadır. İndi modadır. Ondan takıb dayanmışdım. Məncə o tədbirdə mənə ev hədiyə edirlər. 2 otaqlı, 96 kvadrat mənzil hədiyə edirlər. Həmin gün mən gəldim, gecə səhərə qədər adam. O gün mən... O günü bir dostumuz dedi, o cümləni. Bu cümlə şəkildə olmasa da, doğrudan da o vaxtı dəqiq, 18 yaşında dəqiq olmuşdum. Gələk sənə bir şey qismətindirsə, onu sənə el gətirir, yel gətirir, sel gətirir. Əgər bir şey sənin qismətin deyilsə, onu səndən el götürür, yer götürər, sel götürər. Möhtəşəm. O vaxt mən dərk elədim ki, əgər sənin fərqi yoxdur, 15 yaşın var, 16 yaşın var. Bir şey bütün qəlbinlə istəyirsənsə, Tanrı onu sənə verir. Amma yetər ki, hər gecə onu xəyallayacaqsan, bütün hüceyrələrin insanını hiss edəcəksən, Allah. Ondan sonra başa düşdüm, yəni həyatda heç bir reallıq yani tam-tamına doğru reallıq deyil. Sən o reallıqları bükə bilirsən, əyə bilirsən. O reallıqları sən öz istəklərinə uyğunlaşdıra bilirsən. Və o reallıqlar necə əyilir, sənin istəklərinin gücü qədər. Doğrudur ki, yaşam ki, həmin ili 6 nəfər 700 bat olmalıdır. Cəb bir nəfər ev almış, o da mən. Və o 5 dənə sualı, o variantları saymaq son 10 dəqiqədə mən bir de, bir de ki, hər dəftərin üzərində ev şəkli çiz. Və düşünürəm ki, doğrudan da böyük istəklər, istəklərin gücü, istəklərin şiddəti böyük bacarıqları doğurur və böyük şansları doğurur. Şanslar insanın istəklə uyğundur. Bayaq mebel fabrikindəyəm, gəlirəm bizim bir Murad adında yoldaşımız var, görürəm ki, bu adamın bütün danışıqları şansa odaqlıdır, şikayətə odaqlı deyil. Bütün danışıqlar belə. Məsələn, bu adam hər bir şeydə problem yoxdur, edərik, bacaracaq, biz bunu alınmaq. İnşallah. Çox pozitiv baxır, yəni. Və baxıram ki, həqiqətən də, məsələn, bir il qabaq tanıdığım Murad indi çox başqa yerlərdədir. Çünki bu adamın hədəfləri böyükdür, bacarıqları böyükdür, hədəflərinə görə bacarıqlar formalaşdırır. Belə, yəni, 700 balımın və evimin hikayəsi budur. Oradan çıxan nəticəm də budur. Çox gözəl qardaş oldu. Mən özüm məsələ verir.
Özün motivasyon olur. Yok yani bu hikaye gerçekten motivasyonla hikayedir. O yüzden ben dedim ki burada tekrarlasın orada. Biz bunu verilişte danışmışız Elvin'in verilişinde, motivatörde. Ancak ki motivatörde Elvin'le bu pandemiye vaxtında bir tane geçen veriliş çekti. O hakikaten verilişte yığdı. Yaxşı yani Elvin'le bir şey maşallah ki o sosyal şebekelerde sözünü deyir. Ve indi Elvin'in tam aktivliği başqadır. O vaxtı şirniyat işi var idi. Getdiği zavodu çıxı da gəzdiyi elədi. İndi işe mebil çıxı da zavodu işte. Grup artı, grup artı. Ona göre de inşallah. İki, mənə gəl ki Elvin dadaşı iki hafta burada verilişin vaxtı da gəl çatır. Çünki niyə həqiqətən Elvin mən çox sevdiyim bir insandır. Niyə görə? Çünki ailəsinin dəyəri, mən həmişə onu qeyd eləmişəm ki, bir insan istər-istəməz yaxşı işdə fəaliyyəti varsa, ətrafında yaxşı, ən birinci insan öz ailəsində necə davranırsa, o istər-istəməz hamıya da elə ötürülür. Ona görə də Elvinin özü, maşallah ki, get-get inkişaf edir. Adam qulaq astıqca, həm Elvin'i, həm Aslan'ı qulaq asmaq istəyir. Və mən səhət 15-20 yarım saat danışırlar, vallahi danışmaq istəmirəm. Niyə görə? Çünki o qədər gözlərin danışırlar, o qədər səlis danışırlar. Bizə də təşəkkür bildirirəm, həqiqətən bu yəni bizim gəncliyimizdə, məsələn, Elvin'lə bağlı həqiqətən də insan bir ay ərzində 2000 nəfər adama görüşə gedib, onun adamı yəni, niyyətindən söhbət edir, bir insan qəlbindən gələn bir niyyət, yaxşı niyyət varsa, orucu bərəkət də gələcək, o yaxşı ətraf da gələcək. İnsanlar ətrafını, ruzusunu, bir də ki, necə deyim, o öz gələcəyini, uğurunu özü qurur. Hər bir insanın uğuru öz əlindədir. Bak, görürsən, gözəl, yəni, hər söhbətdən bir, mən özüm üçün bir, mənim də özümün bir həyalları olur demişək ki, məsələn, evlə bağlı, maşınla bağlı, həmişə düşünürdüm, baxırdım, ancaq paxıllıq eləm. O kimdəsə var, həmişə də mənim sözüm olur, məsələn, kimsə baxalı maşında keçir, kimsə baxalı qeym qeyin, heç vaxt. Paxılığım olmuyor. Yəni kasıbçılıqla böyümüşük, pul az olub əlimizdə, məsələn, qazanmış, afçant olmuşuq. Ya, pul yığmışam, gedməsə istədiyimi almışam, məqsəd qoymuşam. Pul yığmışam, baxalı kostüm almağa imkanı olmuyor, ancaq gedib kostüm tikdirmişəm. Gedib çumdan almışam parçanı, seçmişəm. Parçanı alandan sonra qeymlə şey var, tikənə yerə ki. Tikdirmə bu arada daha bağlıdır ama o. Yox, tikdirmə, mən elə yerdə tikdirdim ki, elə bir ki orada o... Dərsən kasıb olanda da bağlıdır. Yox, yəni təsəvvürlə ki tikdirdiyim yer, hansı ki kostümlar olmurasa, talkıçıqı üçün tikilən yerlərdir də, həmin dərziydi. Sadəcə dedim ki, bunu biraz standart tikirsiniz talkıçıqı üçün də, yəni. Bunu biraz belə eləyərsən, otururdum biraz fantaziya yaxınlaşır. Yəni demək istəyirəm ki, hər bir insanın o maddiyyətinə baxmayaraq, həmişə çıxış yolu var və insan gərək o istədiklərinə, o necə deyək, o hədəflərinə həmişə düşünsün, məqsəd qoysun. Onda da hər şey yaxşı olacaq inşallah. Evet. Bir də ki bu gün bayramdır. Dünən də bayram olub. Yəni dünən bizim Zəfər bayramımız olub. Bayramınızı təbrik edirəm. Gəlin biz ordumuzu, həqiqətən cənab prezidenti, generallarımızı, ümumiyyətlə qazilərimizi, şəhidlərimizi Allah rəhmət eləsin. Yaxınlarına Allah səbir versin. Ancaq ki, bu bizim böyük qələbəmizdir və biz buna inanırdıq, gedirdik. Elvinlə bizim birbaşa olaraq həmin nöqtələrə getdiyimiz vaxtımız da olur. Yəni, Keyrəli ofisdən gedmişdi. Yəni ki, həqiqətən çox şad oldum ki, onda çox adam getdi. Və orada birliyi görsəndi, yəni dəmir yumruq birliyi. Onda motivator bir neçə hissə çəkilmişdi. Onda elə yəni, kil bundan qabaq indi daha çox insanlar çəkilib. Onda ancaq gör o vaxtı nə qədər adam gəldi, o neçə maşın getdi, bir 10-15 ay yaxın maşın getdi. Onda bir kadr var idi Rüfət, yəni həyatımda ən çox təsirli sene oydu. Biz getdik, Hadrutda döyüşüb gələn əskərlər idi, gəlmişdən üstləri başı, alçı, qan, bütün belə yorğunluq, neçə günlük yatmıyıblar. O da bir əskərin dediyi bir sözü, biz onlara şirniyyatlar, hər şey yaparmışdıq da, dedi qardaşım, onlar onlara gətirən var, yəni inan ki, gözümüzdə bu dedi, dedim qardaşım, nədir sənədlərdən, dedi biz 300 nəfərə yaxın tabur uyduq. Hədə gör, qalan elə bu uşaqlar olur. Qalan hamısı yəni, şəhid olmuşdu o döyüşlərdə. Dedi, yəni onların, o qardaşlarımızın şeyindən bizim yəni, yeməyə belə həvəsimiz yoxdur. O çox ağırlı bir sena idi. Sonra biz elə orada bir yerdə dayanmışdıq. Komandirlər dedi ki, tez çıxırdan Buracaqlar dünən də atırlar. Gəldi qışqırdı, biz gelmirdik, gəldi orada bir mayor gəldi, qışqırdı ki, neyin üstündə, dünənlər siqnalla burada məsələn ki, telefon kimi istifadə edib, buranı vırıblar. Yəni də, yəni rəhmətə gedənlər olub. Yəni biz durmuşduq həmin yerdə, həmin pozisiyada bir baş olur. İki olsun. Ha, gəldi qışqırdılar, bir dəfə dedilər, gelməli, iki dəfə, bizi bilmirsiniz. Ha, iki dəfə dedilər, gelməli, axırda gəldi qışqırdı. Dedi, yaxşı da yəni, əsəbləşməyin, həqiqətən ağır vaxtlar idi. Biz gedəndə Gəncəni vurulan günü, deyəsən, həmin günə getmişdik. Və yəni, həqiqətən çox çətin günlər idi.
bunlar pandemiyadan sonra müharibə, yəni çox yəni Allah bizə həqiqətən kömək oldu. Ona görə də bizim gün bayraq, gün bayraq günümüzdür. Bizim bayraq möhtəşəm bayrağımız var. Şu həm də ki bu bayraq necə deyim, bu illər ərzində çox yüksəldi. Bu bizim cənab prezident görün bütün dünyaya səs saldı, bütün ordumuz yəni bütün dünyaya səs saldı və bayrağımız çox yerlərdə dalğalandı. Gəlin bayrağımızı alqışlayaq həqiqətən ki. Olmayaraq hansı peşənin sahibiyik, idmançıyıq, nə bilim, iqtisadçıyıq, həkimiyik, nə bilim, biznesmenik, biz həmişə öz bayrağımızla fəxr etməliyik, fəxr eləməliyik və yəni həmişə də inşallah da həmişə də dalğalandırmalıyıq, irəli aparmalıyıq, yəni həmişə zirvədə olmalıyıq bizim bayrağımız, həmişə. Mənim bir dənə Aslan Məhəmmədə sərt sualım var. Mən Aslan Məhəmmədə dərsində, həqiqətən özüm də görmək istədiyim üçün, inanılmaz disiplinli və çox qeyri-adi bir müəllimlik gördüm də. Bu, artıq səhərdən axşama qədər nə qədər dərsə girirsiniz. Dil öyrənmək önəmlidir, bildiyim bir insan deyirlər. Gənclərdə Azərbaycan, siz Türkiyədə tədris vermişsiniz, indi Azərbaycanda tədris verirsiniz. Azərbaycan gəncliyinin dil yatqınlığı, dil öyrənməsi. Mən elə əminliyəm ki, bizim sinif yoldaşlarımız deyir ki, yəni sənin, Aslan mənim, sizin dil öyrənməniz çox qeyradiddir. Yəni bu dəqiqə İsman dilində insanlar çıtlayır. Mən çıtlamağa yaxınam. Yəni, Main Kanta da, yəni sənə Mekustari, Komer falan hər şey normal edir də. Başa düşdü o. Siz bəlkə başa düşmədik, öyrənsəz başa düşərsiniz. Alkışlayırsan, bəyənirsən. Tələbəni bəyəndiyini mən də hiss elədim. Güzel. Azərbaycan gəncliyinin dil öyrənmə. Necədir yani? Yani diğer dilmiyyətlərdə öyrənmə qabiliyyəti, götürmə qabiliyyəti, nə eksikliyi, nəyi tamdır, nəyə diqqət etməlidir dil öyrənmədən. Məsələn, bir çox insan deyir ki, mən bu dil öyrənə bilmərəm, bu mənlik deyil. Belədir mi? Rüfət deyir ki, mən dil öyrənmirəm. Mən hər söz deyim. Özünün de mi? Mən dil bilmirəm dedim, öyrənmirəm dedim. Onu da öyrənmirəm. Öyrənəcəm da Aslan qarşı. Bir əzəmət oldu Aslan mənim. Yapon dilim, Yapon dilim. İnşallah. Yapon dilim bilirsən qardaşım. Təəssüf. Bax, mütləq, onu bir yerdə öyrənəyik. Burada yenili olsun. İkimiz bir yerdə öyrənəyik. Yapon dilini. Yapon dilini. Mən de rüfətlə öyrənməyə çalışma, yani. Sən de stoplaya bilər yani. Yok, mən müəyyən şeyi bilirəm, sözləri bilirəm. Yapon dilini. Mən sen sevirəm. Ne? Patlot kəlmələrini bilirəm. Ay yok, kardeşim, saya bilirəm. Gözümü yum, gözümü aç, nə bilim. Neyse, bunlar çok yaxşı bir şey olmaz mı? Gözünü yum, gözünü aç. Olsun bu tabi. Neyse, hafta ispatlarım sen bilmiyorum ama sen bilen mesela. Ama idmanlı. Gözünü yum, gözünü aç. Valla bilmiyorum. Murat bir evlinin evliliğinde sıkıntı olabilir mi sizin gözünü aç? Burada Rafael Ağay'ın bana başa şöyle ses. Bilen bana değil mi kardeşim? Kardeş değil de. Kardeş değil, karatıda. Gözünü aç, emri bağlar. Gözünü aç, bu yaşlı şeyler değil. Koy akla kimi diyeyim. Korktu. Ben akla kimi diyeyim. Gördüğünüz gibi korktu. Kim karateye, kim karateye gelirse, kim karateye gelirse. Orada Moxon Moxayam deyən bir şey var. Məşqdən qabaq Moxon deyirlər, gözlərini yumurlar və yəni bir dəqiqəli hardasa o meditasiya deyirlər. Gözü keçdi. Gözünü aç, gözünü bax. Buyur mənim. Siz gözünü açaraq danışa bilərsiniz. İlk əvvəl ondan başlayıb ki, Azərbaycanda insanların dillərə yaxınlığı, dillər bizdə necə alınır. Ümumiyyətlə, mən Azərbaycanda tədris eləməmişdən əvvəl mənim bir növ biraz beynəlxalq təcrübəm var idi. İndi də çox müxtəlif ölkələrlə işləmək təcrübə yaşamışam. Yaponiyasından tutmuş Taylandına qədər, Taylandından tutmuş Britaniyasına qədər, Almaniyasına qədər, İspaniyasına qədər və fərqli insanları müşahidə edə bilmək. Yəni, bir İspanlar niyə dil öyrənə bilir, Fransızlar niyə öyrənə bilir, Yaponlar niyə öyrənə bilir və indi də mən çox maraqlı bir həyatım var həyatımdan, gördüyüm işlədim çox məmnunam. Həmin vaxtda çox maraqlı, səhər oyandırsan, bir saatdan sonra Yaponla başlayırsan konsultasiya etməyə danışmaq, ondan sonra bir İspanla sənə bir görüşüm var, ondan sonra bir İtalyanla sənə bir görüşüm var və müxtəlif ölkələrdən, müxtəlif kültürlərdən gələn insanları bu cündə araşdırırsan. Mən ümumiyyətlə bir şeyin fərqinə varmışam. Bir dil öyrənmək üçün ən önəmli faktorlardan biri, yəni çox faktor var, ən önəmli faktorlardan biri də motivasiyadır. İstənilən işdə və ümumiyyətlə də dil mövzusunda motivasiya olmadığı sürəclər, motivasiya olmadığı zaman sənin metodikan nə qədər möhtəşəm olursa olsun, sənin müəllimliyi bacarığın nə qədər möhtəşəm olursa olsun, bir insan öyrənmək istəmirsə, yəni sən bir müəllim olaraq onu motivə edə bilərsən, yaxşı bir metodik seçə bilərsən, o bir səviyyəyə qədər gələcəksin. Yəni adamın özündə də bir motivasiyası olmalıdır və Azərbaycanda
insanların dillere karşı motivasyonu yeterince kadar büyüktür. Bir Azerbaycan'da biz İngilizce öğrenmek istiyoruz, Rusça öğrenmek istiyoruz, falan dilleri öğrendikten sonra niye de olmasın bir Alman da bilseydim yaxşı olardı, İspan da bilseydim yaxşı olardı bir fikirleri var bizde. Ve bizim motivasyonumuz yüksek olduğuna göre bizde diller kat kat daha da yaxşı alınır. Neyin ki, mesela ben diğer ülkelerin olan tələbələrimdən müqayisə edirəm. Demek istemiyorum ki, onların performansı zayıfdır, onlara karşı haksızlığı da demek istemiyorum. Ama elbette ki, onlarda da yayılır. Ama görürüm ki, Azerbaycanlıların motivasiyası İspana, Fransıza, Almana ve diğer dillere daha yüksekdir. Neyin ki, bir Türk'ün ve bir Rus'un ve diğer bir ülkelerin farklı dillere. Diller sakit müəllimliyinin sahəsindən biraz uzak bir sahədir. Bütün bu sahələrdən çıxıb, bu kadar görüşler olmasına bakmayarak, bu kadar işleri, bu kadar layihələr olmasına bakmayarak bir dəfə də dərs kaçırmamaqdır. Bu, yani lahmacunla gəlir dərslərə. Hə, bir həftə lahmacunla torunla gəlir dərslərə. Bir həftədə başlamamışdı. İki ay bir şeyi dayanmadan davam etməyi sürdürməkdə bir motivasiya tələb edir. Bunun motivasiyası başqa yerdə qardaşım. Burada məsələn, yəni ki, İspaniya səsiz gedib gəlir, Londona görə məsələdir. Nə sakitlərinə qədər nümunə götürəcəyimiz şəxslərlə. Nə olsun. Şəxslərlə. Çünki mən İspaniyaya gedirəm. Bunu demək istəyirdim ki, mən götürmə qabiliyyətimiz çox-çox yaxşıdır. Və ümumiyyətlə, dünyadakı insanlara müqayisə etdiyimiz zaman biz dostlar, bir dil öyrənə bilmişiksə, hansı ki biz ana dilimizdən söhbət edirik, bir dil öyrənə bilmişiksə, bizi ikinci dil öyrənə bilməmək fikri ümumiyyətlə ağlımızdan çıxmalıdır. Siz artıq bir dənə dildə danışırsınızlar. Məsələn, aslan ola bilər ki, bu günləri karate ustası olmaya bilər, futbol ustası olmaya bilər, bir maşın ustası da bilir, ola bilər ki, olmayan bilir. Amma mən artıq bir dənə dili öyrənmişəm deyə, mən artıq sizlə ünsiyyət qurulacağım bir dənə dili var. Evində də belədir, məndə də belədir və burada oturan bütün insanlar da belədir. Biz bir dənə dili mənimsəyə bilmişiksə, bizim beynimizin gücü çatıbsa bir dənə dili mənimsəməyə. Bu deməkdir ki, bizim beynimizdə lazım olan bütün o istedad faktor hamısı var ki, biz artıq ikinci dildə mənimsəyik. Sadəcə ikinci dili mənimsəməməmizin səbəbi... Tembellik, bunlar hamısı çok önemli. Disiplin, tembellik falan istifade ettiğiniz yanlış metodikadır. Metodika, yanlış metodika. Ey bala, qıraqdan su içme demedim ha bala. Artık bu cümleni övladlarınıza demeye ihtiyaç kalmayacak. Bizim size şad haberimiz var. Övladınızın sağlamlığını düşünürsünüzse, şebeke suyunun temizliğini bize havale edin. Nece ki bunu Dünya Karatesi'nin kara brilyantı Rafael Ağayev etti. Ekskluzif sifariş ile Türkiye'de istehsal olunan ve Rafael Ağayev'in adına hesr olunan Black Diamond su filtrelerini sipariş etmek için ele indi müraciət edin. Nakd pulunuz yoktursa o da problem değil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız. Üstəlik, daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə da əldə edə bilərsiniz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055-255-9989. Inline As. Bugün, hamınız yəqin razı olarsınız ki, Bakıdan Lənkərana getmək çox asandır. Yəni, maşınıma binirsən, yol... Düzdür, çok yaxşıdır, yaxşı yol qurudur. Epey yoluna çıkırsan, 2 saat 20 dəqiqəyə Lənkərandasın. Komfortlu maşın olduysan. Ama təsəvvür edin ki, yaydır, istidir. Ve mən sizə velosiped verirəm ki, siz Bakıdan Lənkərana velosiped verirsiniz. Yani verdiyim vəsait yanlışdır, vasitə yanlışdır. Ama siz deyəcəksiniz ki, zülümdür də Lənkərana getirmek. Mən Lənkərana getirmek istəmirəm. Ama siz de Mercedes verirsə, Anseri yerində falan, hər bir sürücü də verirsə ümumiyyətlə ki, siz arxada oturub istədiyiniz işi görərək Lənkərana gələcəksiniz. Ümumiyyətlə hər həftə gedərsiniz. Hələ bilsəniz ki, orada bir yaxşı bir dincəlməyi var və s. Buna görə istifadə etdiyimiz vəsaitin tutuşu olduqca önəmlidir. Dil nə qədər asan olursa olsun, yəni Lənkərana getmək nə qədər asan olursa olsun, əgər biz yanlış vasitə seçməsək, bizim üçün çətin olacaq. Ama ne kadar çetin olursa olsun yol, ben size bir tane en konfortlu maşını vereyim. Uzak yola bir adam konfortlu, gözünde kalma deyip ben dostlarımla, hani dostlarınızı da yanınıza koyup deyip bir yere rahat edin. Gence'ye gittiğimiz yolculuk için. Gözümüzde böyle bir saniye, Gence bir yere çarptık denediler. Milli Bakı'ya Gence deyip. Neye göre o kadar söyleşeyim. Çünkü Elbun yani, Aslan oradaydı, isterseniz. Sakin Halim orada olduğunda. Evet, çok maraklı. Ve diller de böyle seçtiğimiz metodika yanlış olursa olsun, yani bir cümleyle böyle bağlayayım. Seçtiğimiz metodika yanlış olsa, seçtiğimiz dil ne kadar asan olursa olsun, ne kadar istedadlı olursa olsunlar, ne kadar yaxşı motivasiyamız olursa olsun, bizim için bu zulüm olacak. Ama evet. Doğru metodika seçildiği zaman, proses
daha da eğlenceli olur, daha da sade gelir, özgüven daha da artır ki ah ben bunu bacaracağım çünkü artık bir progres var. Ve hatta gördüğün zaman motivasyon ölüm seviyede yok. Biraz aşağı olduğu zaman netice gözün kabağında onu motivasyonu da alır. Motivasyonu biraz aşağıda da bilmem sıfırda ya, sıfırda olan da artık çekim. Abi biraz aşağıda ama netice derhal gözümüzün kabağında olduğu zaman motivasyonu artık yok. Ben bir hafta evvel niyet işini bilmiyordum artık. Falan falan şeyler görüyorum. İki hafta evvel bilmiyordum falan şeyler görüyorum. Bir an olsaydı ben ümumiyyətlə İspanya'da ola sözünü bilmiyordum ama artık ünsiyyət kurmağa geçmişim. Ola salam aleykum. Ben Aslan Mermin, şimdi bir iki tane daha üçüsü hakkında diyeceğim ama o benden defelerle video istedikçe video gönder. Göndermemişim ama burada çok fazla bir İspanya'da size hitap edeceğim. Siz de bunu dikkat alırsınız. Sen de tabii bu heyecanı yaşamak. Gözüzü mü? Yok yok, aç katı. Bilen bunun üstüne çok işlemişim yani. Rahat oldum. Yani telefonla danışmışım. Hola amigos. Salam aleyküm. Yo hablo ingles, yo ruso, muy bien. Ben size şadam ki gördüm. Ahoro, ahoro. Sef televizyonu. Ha. Ahoro. Me gustaría aprender español con mi profesor Aslan. Yo prefiero aprender idiomas con mi profesor Aslan. Me gustaría viajar a Europa, a Japanese, con mi amigo Rufat, Edwin y Aslan. Teşekkür ederim. Sağ ol, gözlerle sebebilirsin. Amigos. Bak, Rıfat burada bana o göz asılıyor. Yapon söhbetinden sonra bana sataşıyor. Tam ağzında yazdım ve dedim. İndi bak burada ama çok rahatlıkla da ifade edebilirim. Dil öğrenme cesareti ve dil öğrenebilme kabiliyeti. Karşılarla tanışmalarla alakalı. Hakikaten Aslan Mellim vazgeçilmezdi ve çok güzel talebeler de yetiştirir. Bizim için çok önemli bir değerdi Azerbaycanımız için. Çünkü İvan adında bir dostu var, onu Azerbaycan dilinde öğretir. Daha doğrusu sayısız bir şekilde dostlarını öğretir. Yani yaxşı ki varsın hakikaten. İspan dili gələndə, indi sakit mənim hal olsun ki, sakit mənim bir çox dil biləsin mən. Yoxsa dildir də yani. 15'e yaxın dildir də yani. İndi İspan dili bizim çətin gəldi. Ancaq oturub da mənim sualım ondan ibarətdir. Dil olaraq, Azerbaycan dili çətindir yoxsa İspan dili? Gözəl sual. Təbii ki Azərbaycan dili yəni müqayisə olunmaz. Bu da sizin böyük müqayisə olunmaz. Azərbaycan dili strukturu, Azərbaycan dilinin yəni qrammatikası falan mümkünsüz deyil. Yetərincə qədər tələbələr olur ki, Amerikalı, qaradəli, dərili tələbələrimiz var ki, Azərbaycan dilində səlis danışırlar. Və Sakit müəllimin, bizim dostumuz İvanın misalını çəkməsi, həm çox böyük uğurlar kazanmış xaricilər var ki, onlar Azərbaycan dilində səri sözlərini ifadə edirlər. Amma Azərbaycan dili yetərincə qədər mürəkkəb və bir kompleksdir. Amma dünyanın ən gözəl dillərindən biri də olduğuna görə, yəni dəyər Azərbaycan dilini əcnəbilər üçün. Təbii ki, biz artıq onun doğmağına dediyiniz kimi bilirik. Əcnəbilərə dəyər ki, yəni bunu öyrənsinlər. Mən əksər əcnəbi tələbələrim, yoldaşlarım, onlar Azərbaycan dilini öyrəndikdən sonra Azərbaycana gəlirlər, səyahət edirlər və bizim buradakı kültürümüzü, mədəniyyətimizi. Həm də ailə qurumlar üstəlik. Ailə qurumlar da olur. Və buradakı kültürümüzü, mədəniyyətimizi, bizim qonaqlığına pərvərliyimizi, istiqanlığımızı, ailəmizə bağlı olmağımızı, dostlarımızı, sevdiyimiz dəyəri, səmimiyyəti gördükdən sonra bilirlər ki, mən əslində 45 yaşıma gəlmişim, amma çox şey itirmişəmmiş. Nə yaxşı ki, Azərbaycan dilini öyrənmişəm, nə yaxşı ki, sizin mədəniyyəti tanımışam. Hazır, Vandamın sözünü bilsən, Azərbaycan dilini öyrənmişəm. Bir dənə də özün başa salın. Vandam nədir? Vandamın oğlu səhvlənmişsə Azərbaycan. Özün başa salın, öyle alayım, bir borcaq olsa. Bilirəm, ona görə deyil, izah elədi, mən bilirəm. Nə deyib ki, nə? Nə deyib? Özü də bilirəm. Bilirəm. Deyib ki, qardaşım, yalub ki, o şeylə, xanımla, hansı ki, ailə qurub, xanımla tanış olub, danışıb eləyib, indi bildiyimə görə də, söhbətlərə görə. Həm də biz bu yaxınlar Şuşaya gedəndə həm xanımlar orada idi. Elə oldu ki, Vandan burada olanda, qısa danışacağım. Van qaydandan sonra öz oğlunda məsləhət görmüşdü ki, imkan olsa Azərbaycanlı qızla ailə qurdu. Nə oldu ki, qismət oldu Azərbaycan qızla ailə qurdu. Ona görə gəl Vandamı da alqışlayaq, boşun qısa qanqı. Vandan, öhtəşə bir söz deyib, gözləyirdim, Azərbaycan qızı deyiblər.
Yox, burada olandan sonra da qardaş mədəniyyətdən danışdı, istiqanlıqdan danışdı, kulturdan danışdı. Yəni bizim ailələrimizlə bağlı danışdı ki, istiqanlıq. Ona görə də axırda da qismət oldu da yəni. Allah yəni xoşbaxt. Vandamın fikri bayaq danışdığı məqsədi. Mən bir şey soruşmaq istəyirəm, icazə verirsən? Prost Elvin mənimlə aslanmayım, yox sizə soruşmaq istəyirəm. Soruş. Niyə yapon dili? Karateye gelmişim kardeşim, karate. Karateye gitmişsen 15 yıl evvel, ne alakası var? Neceye, meşte, sahim onca. Karatede gözünü aç, gözünü bağlama. Ha da, diyelim ki sana. Hocam, gerçeği söyle. Etraf et burada ya. Yaxşı. Bak, Elvin benim ne dedi? Dedi ki, ben vaktinde Sevgi'ye çok zaman ayırmışam, ayırmamalıydım. Sen niye kardeşim, gözünü aç, gözünü bağlama? Kardeşim, ben demedim Ukrayna dili, demedim Rus dili, demedim. Ben Japon dili dedim. Japonya'nın benim ne ili? İlk 2000. ilde. Yok, ben sevgiliden zaten danışmam. Sen neden danıştın be? Dedim, niye gözünü aç, gözünü aç. Moksun, moksayami. Onu da diyorum sana. Bak on, özdeki söhbətin üstüne indi inşallah bir saatte, saat yarıma Rafael Ağayev buraya gelecek. Rafael Ağayev gelende... Sen beni dövdüreceksin. Dövdürmeyeceğim, yok. Şimdi buraya gelende, onunla söhbət edelim. Ben burada yok ama bir saat yarım. Yok, ne oldu? Bəs bir ağdan qazdı danışırdın. Ay, evim ki, benim üstüme çempiyonu getirsen, ben ne kadar? Özü getirin, burası özü gelir. Yani, ha, gelip ne kadar? Podcast'da üstüne. Niye Japon dili? Japon dili. Sen sualı cevap vereceksin. O niye cevap verir? Necə gözlü aç gözü yuprosdaki qonqulab gibi de öyle gençler yubarsa. Ona göre bu göz bağlamak, açmak söhbətini bağla. Məsləhət görəm, ben bağla. Belə... Ben sualımı verdim kardeşime, indi de sualı verim Elvinə. Bu günleri biz çoxlu sayda, get-gedə sayı artır. Instagram şəbəkələrində yani, olan mentorların sayı artır. Mentorlar necə ki, hərə bir mövzudan danışır, biznesin qurulmasından danışır, düzgün addımlardan danışır, uğur yolundan danışır. Bu yaxınlarda da belə bir hal baş verdi ki, mənə yaxınlaşdı ki, bəs bu insanı tanıyırsan, bəs hansı ki Instagramda bugünkü günləri özünə görə həm baxış yığır, həm də ki uğurdan danışır, biznesdən, hər bir şeydən danışır. Dedim, yox tanımıram. Bir dənə sual verdim ki, bəs bu insanın hansı işi var? Yəni hansı biznesi var? Yəni hansı işi görür, neyinir? Bugünkü günləri. Və sualım ondan ibarətdir ki, bu günləri insanlar var ki, hansı ki sırf biznesdən danışırlar, ancaq öz biznesləri yoxdur. Ona qədər düzgündür. Bugünkü günləri, məsələn, yəni biznesin uğurundan danışırsan, biznesdən çıxırsan, hansısa bir yerlərdə spikerlik eləyirsən bugünkü günləri və hər bir zalda da olub da, mənim də çıxış eləyəndə də olub ki, sonda sorğu-suallarında mənim sırf biznesimdən sual veriblər ki, hansı işi görürsən, neyin. Ümumiyyətlə, insana gəncə maraqlıdır ki, sən özün biznesdən danışırsansa, bunun sənin özün hansı yəni, gördüğün işlər var. Yəni bu söhbət yəni səndən məndən getmir. Biz bugünkü günləri oturub hansısa bir bizneslə danışırıqsa və onun ətrafında da gördüyümüz işlər var hansı ki bizneslə bağlı. Ancaq müəyyən bir insanlar var ki hansı ki bizneslə danışırlar, ancaq biznesləri yoxdur. Yəni mənim fikrim o sualı verirəm ki sən necə düşünürsən? Bu düzdür, səhvdir yoxsa necə olmalıdır? Zaman insanın fikirlərini kifayət qədər dəyişdirir. Mən bəlkə bir illərlə onun tərəfdarı olmuşam ki insan etmədiyi şeyi danışmamalıdır. İnsan yaşamadığı hissləri danışmamalıdır. Adana Universitetində MBA təhsil alanda orada bizim bir müəllimimiz gəlmişdi Hollandiyadan. İnanılmaz gözəl müəllim idi. Super bir adam idi. Strateji menecment tədris edirdi bizə. Biznesin strateji olaraq böyümələrindən izah edirdi və orada bizim bir qrup yoldaşımız sual verdi ki, bəs sizin özünüzün nə vaxtsa bir biznesiniz olub? Dedi ki, açığı bu çox gülünc sualdır. Yəni dedi ki, mən professoram. Mənim işim pul qazanmaq, biznes qurmaq deyil. Mənim işim budur, öyrətməkdir. Və biznesmenlər dedi, bizə yetərli qədər böyük konsultasiya pulları verirlər ki, biz gedək onların bizneslərini analiz edək və onlara dərs verək ki, bunları daha yaxşı eləyəsiniz. Həmçinin hansısa bir şair idi, ona verilən bir sual da bir dəfə görmüşdüm. Yəni bu ayrı-ayrı topladığım nöqtələr deyim də ki, siz bu qədər qəmli və yanğılı şeirlər yazırsınız da. Və siz həqiqətən də belə bir həyatınızda bu qədər mi yanğılı bir sevgi hekayesi olub ki, siz orada yarımçıq qalmışsınız və bu dedi, yox, mənim elə bir, heç vaxt həyatımda elə bir şey yox. Sadəcə dedi, mən o rolu bütün qəlbimlə hiss eləyə bilirəm. Və yaxud, məsələn, aktyorlarda mən müsahibələrində baxmışam ki, bu yaxınlarda çıxdı bir klon kimi bəzətmişdi özünü, adam o rolu necə hiss eləmişdi, yaşamışdı və Oscar aldı həmin rola görə. Yəni aktyor takı narkoman rolunu oynayır. Elə oynayır ki, o Oscar alır. Sanki bu adam həqiqətən narkomandır da, amma onun ümumiyyətlə narkotiklə uzaqdan heç bir əlaqəsi yoxdur. Yəni dolayısıyla mən düşünürəm ki, biznesə tədris edən adamın illa da biznesi olmalıdır kimi bir şey yoxdur. Yəni ümumiyyətlə o fikir səhvdir.
Yəni ola bilsin ki hansısa məqamlarda bəlkə səhv olmasın. Hər bir halda əgər məsələn mənim biznesim varsa, mənim sənə deyirəm ki, qardaş, ayda tutaq ki 10.000 dollar qazanmaq olar. Və 10.000 dollar mən qazanıramsa, bu gələcək səni bütün bədənini silkələyəcək. Çünki bu fikri mən yaşamışam. Amma 10.000 dollar qazanmayan adam deyəndə bu elə bir ki fikir gələcək sənin qulağına çatanda partlayacaq. O ortada qırılacaq. Sən bunu hiss eləyəcəksən ki bu tamına bu adamın hissindən mi doğur yoxsa doğmur. Amma bu yanaşmam budur ki, yəni öyrətmənin öyrətmən olması lazım. Məsələn bizim Panda School müəssisəmizdə elə bir öyrətmən var ki, onun ixtisası olub mühasibatlıq xanımdır. Mühasibatda oxuyub. Bizdə hal-hazırda erkən inkişaf və məktəbə qədər müəllimədir. Ən yaxşı müəllimlərimizdən biridir. Yaxından uzaqdan pedaqoq ilə bu adama heç bir əlaqəsi olmur. İntervyuya gəlmişdi bizə menecer kimi. Baxdım ki, lahi, bu adamda nə qədər belə dəliqanlı bir eşq var da. Bu adama sinifi versən, bu öyrədə bilər. Fikrini necə gözəl izah edir. Onu saldıq dərslərə, proqramları verdik və bu da ən yaxşı müəllimlərimizdən biridir. Bunun heç də pedaqoq olmasına gərək yoxdur. Yəni, eyni ilə də professor elə bir gözəl izah vermə qabiliyyəti ola bilər ki, o bunları öyrənər, biznesmenlərin ünsiyyətdə olar və elə öyrədər ki, yaşayan adam heç o bacarığa sahib ola bilməz. O prosesdə məncə öyrətmə qabiliyyəti çox önəmlidir. O bilgini yaşama qabiliyyəti çox önəmlidir. Nəinki o illahdakı biznesdə hər hansı bir olur. Bu da elə biznesmenlər var ki, milyonlar qazanır. Oturub səndən söhbət edirsən, ondan heç nə öyrənməsin. Bəli, o hissləri yaşayıb, o bərkə boşa düşüb, amma sənə heç nə öyrədə bilməz. Bilmir. Yoxdur onda o qabiliyyət, öyrətmə qabiliyyəti. Fikrim bir neçə yerdən bunun istiqaməti var da. Məsələn, bugünkü günləri mən professordan danışmıram. Mən bugünkü günlər hansı ki insan o elmlə məşğuldur, yəni o söhbət, yəni o sırf onlardan söhbət gəlmir. O insanlardan söhbət gedir ki, hansı ki məsələn açır Instagramı, baxır ki məsələn belə bir iş var, hansı heç bir yerdə dərs demir. Prosto başlayır özündən də, yəni uğurdan danışmağı ki, eləsən sırf insanlara istiqamət verməyə. Mən o insanlarla danışıram ki, hansı ki bu insanın işi o deyil də, yəni professor deyil, hansı bir universitetdə dərs demir. İndi universitetli müəllimin də aydın məsələdir ki, bu insan bunu oxuyub, mümkün nə gəlir, onun işi ondan ibarətdir ki, bu dərs deyirdi, bu elmi işdən söhbət gedir. Bu günləri də bir teoriya var, bir praktika var da. Bugünkü günləri insan teoriyasız praktika olmaz, praktikasız teoriyası olmaz. İnsan deyəsən o biznesmen var ki, bugünkü günləri pul qazanır, milyon qazanır, ancaq ki danışdıra bilmərsən. Yəni daha fikri yoxdur da danışmaq üçün. Çünki insan bilir necə qazansın, ancaq onu izah eləyə bilmir. Onun üçün də o professorlar lazımdır, müəllimlər lazımdır bugünkü günləri. İnsan o praktikada onu hiss eləməsə özündə. Yəni yəni fərqlidir də, yəni o hiss eləyən insanla hiss eləməyən insanın arasında fərq ondan ibarətdir. Mənim düşüncəm budur. Yəni bugünkü günləri biz biznes dərsi keçiriksə, bu günləri bax bugünkü gün Sakit müəllim də biznes dərsi keçir, danışır ki, ancaq Sakit müəllim biznesi var. Özünün biznesi var, özündə ki tam uğurlu və biznesdən sayını artıra-artıra gedir. Sən qardaşım, maşallah ki, bundan həm olur da mənim özümdə də olub ki, biznes eləmişəm, hansı ki tutmayıb. Mən yandırmışam. Yəni və ondan da dərs almışam və gələn dəfə həmin o səhvləri eləməmişəm. Və sabah kiməsə biznesdən danışanda həmin o səhvi danışıram ki, yəni sən bunu eləmə. Ancaq sən onu eləməmiş, yandırmamış, o danışa bilmərsən axı. Sən o kimisə yəni praktikasında necə danışa bilər? Özünü hiss eləməmisən sən. Yəni o baxımdan mən qeyd edirəm ki, yəni bugünkü günlərdə bir dəqiqə xarici şirkətlərin çoxunda board member-lar da Azərbaycanda müşahidə şurası və idarə heyəti deyirlər. Orda bağımsız dənətimcilər var. Bu bağımsız dənətimcilər, dənətimci demiş olduğumuz insanlar da kontrolördür. Yəni şirkətdə iştirak edirlər. Professordur biri, biri dövlətdə məmurdur. Kişidir də, yəni iş adamları deyillər. Onları ora ona görə gətirirlər ki, onlar operation içində olmadıqları üçün təcrübə körlüyü yaşamırlar. Davamlı eyni işlə və eyni işin başında duran insanın gördüyü ilə kənarda fərqli-fərqli işlərlə və ya təhsillə və ya tədrislə və ya dövlətdən məmur olan insanın gördüyü arasında çox böyük fərq var. O deyir ki, təcrübə körlüyündən çıxmaq lazımdır. Tədris və təlim uşaqdan da alına bilər. Çünki orada sahibkar elə bir söz tuta bilər ki, necə ki, icatçıların illərcə dənəmə eləyib, bir dənə almanın başına düşərək müəyyən şeyləri tapması kimi. Yəni o almadan olay çıxmadı ki, bu adam illərcə bir çox şeyi düşünüb, araşdırıb, analiz eləyib. O yüzden bizim kimi veya sahipkarlar kimi veya təlim verenler kimi insanları ne olursa olsun dinlemek çok vacibdir.
çok təcrübəli, çok büyük sahibkar olması ayrı. Onu dinlemek ayrı keyif verir insana. Bir de insanı ileri yapadan elə onun uğursuzluqları da uğursuzdan aldığı dərsdir. Ama bir şey bildiğini zənn eləyən adamı veya anlatan adamı dinlemek de. En azından sen deyəcəksin ki, bu anlattı ama burada səhvlər var. Sahibkar değilmiş kimi olsa bile. Ama ben eminim ki, çok zayıf işlerde bile, çok güclü işlerde bile, çok yaxşı danışanda bile, çok zayıf danışanda bile, herkesin öz yoğunluğuna göre aldığı bazı timsallar var. Bəzi örnekler var, bəzi istiqamətlər var. Bəzi insanlarda, hələ bu mərkəziyyətçi olan ölkələrdə pul yatırım, yatır ya bu pul burada, kimi bir düşüncə yoxdur. Sahibkar düşüncəmiz bizim çox zəifdir. Biz sahibkar düşüncəsinə sahib olub pulu hərəkətləndirsin, iş görsün. Ya gəl, anamız atamız bizim evi kreditdə qoyub, biz izə yatırmağı məntiqli görür. Məndəli oldu da. Məntiqli görürlər, məntiqli görürlər. O sovetin vaxtıydı. Fərq eləm, məntiqli görürlər Elvin müəllim. Məntiqli görmürlər. Ya gedəcək, nə olacaq, uşaqlar evsiz qalacaq, o olacaq, bu olacaq, başa düşürsən. O yüzden bizim, biz necə şimdi online interneti veya satışı öyrənirik, online təlimi, tədrisi öyrənirik. Eyni şəkildə Rafail ağa evzən gəlir, bir salam ver istəyirsən. Hə, mənim qardaşım. Onu çox istədiyimi bildir. bir dənə canım, bir dənə. Rafail. Ne de sana var ne yok? Gel Rafael abi bir tane reyden alkışlayalım bir tane gel ha. Kardeşim, sen için oldu, sen için oldu. Demeli bir tane sualım var sana. Mokso Moksayami ne demeydi Japon dilinde? Moksayami. Mokso Moksayami. Ya Moksayami o dişi gözlere attı. Bəli burada da ortaya çıktı ki Rüfet Japon dilini de bilmemiş. Ne canı ya? Aa yok. Gözlerini aç, gözlerini bağla dedin. Biri yemeği yemi yemi sen de çıktı. Yok o Rafael'in söylesin. Neyse gel Rüfet alkışlayak, gel Rüfet alkışlayak. Ama dedi de. Abi demedi gözlerini aç, gözlerini bağla. Biri çıktı ki yemeği yeyirse. Aa yemeği bak gözlerini deyin. Moksol moksa yeme. Gözü aç, gözü bağla dön kardeşim. Eşittin. Yok. Sakin sen burada gözdür. Gel gelir abi. Abed verecek. Gel. Bəli. Sual soruşaq. Kısa konkret. Sadece sual. Deməli biznesin inkişaf sürəti. Mənim şəxsi inkişaf sürətimi keçdi. Biznesim hansı ki süquta doğru getdi. Töküşə doğru. Bunun açıqlamasını istəyirəm ki biznesdə hansı etap idi? Elvin müəllimin bir çıxışından bunu alırsan da. Düzdür. Milli market informasiyası. Elvin müəllim deyir ki sən 2017-18'de çıxış eləmişsən 18'de. Demirsən ki özümün inkişafı ilə biznesin inkişafına tezatlıq mənə məhv edib. Qara çıxıb gedə bilərsən. Sağ ol. Xoşu gəlir, burada durar. Yox, yaraşıqlıdır bizdən, karizma göstərir də, lazım deyil. Deməzdim süquta uğradı, amma yəni böyüyə bilmədi də. Bilirsiniz, biznesmenlər təbiətcə müxtəlif şəkildə olurlar. Buldozer tipli biznesmenlər var, asfalt çəkən tipli biznesmenlər var. Yəni elə adam var ki, bu adamın bütünlükdə ruhu girişimçidir. Bu adam İdeya maşınıdır. Bu adam gedib götürsün, dağları yarsın, yəni Fərhad kimi belə bir tipdə adamdır. Bu adam biznesini o zaman zayını çıxarır ki, o adam qurduğu şeyləri idarə eləməyə başlayır. Belə tipdə adamın idarə etməsi təhlükəlidir. O çünki konkret idarə etmə prosesində təhlükəli qərarlar verir. Böyük hədəflər qoyur, komandasına böyük vədlər verir. Komandasını, nə bilim, bir növ dağıdıcı olur bu adam. Dağıdıcı təbiətdir, buldozer təbiətdir adamın işi idarə eləməyə düzgün deyil. Nəsə düzgün getməyəndə komandasından dağıdır, məsələn də o formada. Hə, yəni komandadan dağıdır, bəli keçə bilmir o bəzi aşamaları. Bəzi tipli adamlarsa asfalt çəkən tipli adamlar. Onlar məsələn ancaq gözəlləşdirmə ustalardılar. Qurulmuş bir yeri çox gözəl onlar idarə edirlər, böyüdərlər, rahmana, səhmana salarlar. Bu tipdə adam da biznesi qabağa apara bilmir. Çünki onun təbiətində yeni yollar açmaq yoxdur. Yeni dağları dəlmək yoxdur adamın təbiətində. O adama mövcud şeyi gözəlləşdirə bilir. Baxın, bir mağaza işlədən adam, görürsən ki, mağazadan 20 min, 30 min pul qazanır, dövriyə eləyir, nə bilim, 100 min dövriyə eləyir. O deyir ki, əgər mən birindən bunu eləyirəmsə, mən onundan da bunu eləyə bilərəm. Başlayır tapa-tarap mağazalar açmağa. Amma baxır ki, 10 mağazadan gəliri əvvəlki bir mağaza qədər deyil. Əvvəl əziyyəti az idi, nə bilim, bunun rahat idi, 5 dənə işçinin kifayət qılıb pul qazanır. Bugün 50 işçisi var, o pulu qazana bilmir. Səbəb nədir? Çünki
bir mağazada sistem olmasa da belə o pul qazana bilirdi. Çünki hər şeyə özü baxırdı, özü nəzarət edirdi, pulu özü alırdı, özü bilirdi. Eyni şəkildə böyük biznesə çevrildikdə proses dağıdıcı olmağa başlayır. Sistem olmadığı zaman yıxır. Sistem olmadığı üçün pul yeyilməsi baş verir. Əvvəl məsələn bütün müştərilərinə özü muhatab olurdu, müştəri keyfiyyətini qoruya bilirdi. Amma indi müştərilərinə özü belədim də təmasda olmadığı üçün məsələn bilmir ki onun filan filialındakı keyfiyyət necə qorunur. Buna görə biznes süquta doğru gedir. Nə lazımdır bəs? Bir filialı olan adam çox filiala doğru keçdikdə birinci özünün əgər özü idarə edirsə özünün idarə etmə kapasitəsini genişləndirməlidir. Ola bilər MBA proqramı alsın, ola bilər təlimlərə getsin, ola bilər bu işi bacarmış biznesmenlərlə mütəmadi söhbətdə olsun. Ola bilər konsultantlar tutsun. Ən ucuz yol budur. 3000, 5000, 10000 pul verəcək hər hansı bir konsultasiya şirkətindən bu işi sistemləşdirməyin yollarını öyrənsin. Özü də rahat olsun, iş də rahat olsun. Bizim biznesmenlərdə çox təəssüf eləyirəm ki, daşa, divara, mebelə, aparata hər şeyə pul vermə belə deyim də həvəsi var. Konsultantlara pul vermə həvəsi yoxdur. Konsultant kimdir? Konsultant bu işdə saçını ağartmış adamdır. O gələn kimi elə bir toxunuşlar eləyir ki, sənin bəlkə də 10 minlər, 100 minlər, milyonlar itirməyinin qarşısını alır. Amma onun o konsultantı çıxarıb 5-10 min dollar verəcək həvəsi yoxdur. Elə bilir ki, hər şey özü bilir, hər şey özü düzəldə biləcək. Bayaqki qardaşın sualı budur ki, sənin inkişaf sürətin və biznesin inkişaf sürəti. Bəli, bəzən olur ki, biznes qaymaq bir sahədə qurulur və sürətlə böyüyə-böyüyə gedir. Bu prosesdə əgər özün inkişaf eləməyəcəksənsə, o zaman sən pulun bir qismini bu biznesi sistemləşdirə biləcək konsultantlara, konsultasiya şirkətlərinə, mütəxəssislərə verib, işi sistemləşdirib, qaydasına qoyub performans menecment sistemini qurmalısan ki, böyümə sistem üzərində geçsin. Sağlam sütunlar üzərində. Sən Elvin Dalaşlı olaraq konsultantlara müraciət eləmişsən? Bəli. Bəli, dəfələrlə. Dəfələrlə olub ki, mən Elvin əslə o nöqtədə çəkincəsi yoxdur. Yəni mən o sualı verirəm də, yəni sırf əslə çəkincəsi yoxdur. Çünki niyə özü konsultantdır deyə? Məsələn deyirəm, niyə necə ki, bu sırf bu abi gələcəyin ən böyük ehtiyacı bilirsən nədir? Mentorluqdur. Yəni mentorun da mentoru ola bilər, amma mentorluq o demək deyil ha. Yəni getdin indi Azərbaycanda məşhurdur koçlar. Koç onun koçu, bunun koçu. Əsas məsələ odur ki, ehil insanla istişarə. Məsələn dil mövzusunda mənim səndən gəlib istişarə etməm çox məntiqsizdir. Çünki sən gözünü aç, gözünü bağlanı bilirsən. Mən dil mövzusunu getməliyəm, aslanla danışmalıyam. Başa düşürsən? O yüzden aslan ehil insandır. Hansı mövzuda? Sonra bu dəqiqə maşallah asıl 3 aydır da açmısan yerini, düzdürmü? 3 aydır. 3 aydır. Mən aslan o qədər bilinir ki. Yəni bir dənə aslanın canlı yayınında 1000-ə yaxın, 2000-ə yaxın adam gəlir də təxmini. Maşallah. LinkedIn-də bir postunun 50 minə çıxan çox az insan var. Elvin nə qədər insan ola bilər? Aslanda 50 minə çıxıb. Elvinin bir Instagram paylaşımı idi o sənin. Milyona çıxan paylaşımı nə idi? Facebook. Neçə çıxdı? 19 milyon adam. 19 milyona çıxıb. Yəni bir sənə tər bu iki insan bir çox mövzuda əhildir. Suallara keçək. Buyurun gənclər. Gözəl, yallah. Bu kurs açmaq istəyir. Maraqlı sualdır, təşəkkür edirəm maraqlı suala görə. Mən əminəm ki, siz hal-hazırda bir konkret nəsə bir cavab istəyirsiniz. İnanın ki, mənim də könlümdən çox keçir ki, biz sizə bir konkret bir cavab verə bilim ki, bu cavabla nəinki siz bizi yüzlərlə, onlarla insanlar izləyəcək, onlar da şey olsun. Dil mənimsəmə prosesində bu o qədər yanlışlıqlar eləyirik ki, hansı yanlışdan başlayayım hal-hazırda sizə bir konkret bir cavab verim, bilə bilmirəm sözün əsl mənasında. Doğru olanlar o qədər fərqli, deyəcəm təbii ki, sadəcə yəni giriş olaraq bunu demək istəyirəm, doğru olanlar o qədər fərqlidir ki, yəni bunları bir 10 dəqiqə ərzində və ya 3 dəqiqə ərzində, 5 dəqiqə ərzində təəssüf ki, yəni çatdırmaq çətin olur. Amma bir şey demək istəyirəm ki, hər hansı bir metodikanı götürdüyünüz zaman özünüzə bir sual verin ki, həminki metodika birincisi dinləməyə dayanıq bir metodikadırmı? Yəni siz bugün Yapon dilini, Fransız dilini, İspan dilini öyrənirsiniz. Siz
dinləməyə dayanıq bir metodika götürürsünüz. Dinləmə dediyimizdə bu hər hansı bir diyaloq, hər hansı bir cümlə, hər hansı bir cümlənin tələffüzü dinləməyə nəzərdə tutulmur. Bu hekayə formatında olan dinləmələrdir. Çünki insanın beyni bir və yalnız bir yolla dili mənimsir, o da dinləmə üsulu ilədir. Və nəyə gəldi dinləmə yox, doğru şeyə dinləmə çox önəmlidir və doğru şeylərdə hekayələr olur. Yəni bizim beynimiz hekayələr sayəsində dilləri mənimsə bilir. İkinci verəcəyiniz özünüzə sual o ki, biz dinləmə götürdük. Bu seçdiyiniz bu dinləmələr, seçdiyiniz bu metodika sizi nə qədər motivə eləyir, nə qədər ilhamlandırır? Siz yenə də mi özünüzü məcbur nəyəsə hesab edirsiniz? Ayda, mən gərək yenə buna dinləyim. Çox da maraqlı deyil, amma gərək Aslan müəllim deyir ki, dinlə dinləyim də. Budurmu? Budursa yenə də doğru yolda deyilsiniz. Burada artıq eyni zamanda sizi də biraz araşdırmaq lazımdır. Sizin nəyə marağınız var? Hansı metodika? Dinləmə bir metodikadır, amma onu sizə görə mən necə adaptasiya eləyim mövzusu olduqca önəmlidir. Çox asandır burada nəyisə demək ki, bunu eləyin, amma mən istəməzdim ki, bu asan olanı seçim sizə deyim və gedib siz nəticə görmədiyiniz zaman deyin ki, Aslan müəllim nəyisə dedi, mən nəticə görmədim. İnandırım sizə ki, dillər sahəsi çox geniş bir sahədir. Bir şey yoxdur burada. A, wow, bir şey yoxdur təbii ki. Yəni sadə şeyləri addımları atdıqdan sonra biz sürətli bir şəkildə dili öyrənə bilərik, dili mənimsəyə bilərik. Çox sadəcə əfsuslar olsun ki, o sadə dediyim şeylər ki var, biz onları o qədər yanlış eləyirik. O qədər illər ərzində yanlış eləmişik. O yazılan kitablar, istifadə etdiyimiz dərsliklər o qədər yanlış yazılıb, təəssüf ki. Onları bir 2-3 dəqiqəyə gətirib çatdırmaq olmur. Amma dediyim kimi müəyyən suallar ki var, onları özünüzə versəniz, düşünürəm ki, daha da keyfiyyətli şəkildə öyrəndiyiniz dili mənimsəyə biləcəksiniz. Buyurun, çox sağ olun. Buyurun. Mən elmi suallar edin istəyirəm. Mən demək olar ki, köhnə keçmişdə olan bəzi sahibkarlarla görüşmüşəm. Mən hal-hazırda bəzi biznesmənlərlə, yəni bizneslə məşğulam. Halbuki heç bir araşdırma eləmədən, məsələn, kitab oxumadan bu biznesə nail olublar. Amma indiki bəzi biznesmenlər yəni araşdırmaya gələk, siz özünüz gecə məsələt göstərib, araşdırmaya, kitab oxuyun, bəzi yəni, görüşlərə gedin, ondan sonra bizneslərin xərtəsini çəkin. Sizə görə keçmiş biznes qurmaq qurumu daha çətindir, yoxsa indiki biznes qurumu daha çətindir? Bəli, bu cavan olanı tanıyıram, bu çox, bu gələcəyin multimilyarderlərindən biri olur. İnşallah. Onda səndən çıxışda tanış olaq. Şəkil çəkdirək. İnşallah. Çox dəliqanlı, cəsur bir uşaqdır. Üçüncü kursda oxuyur, bizim daha doğrusu Business School'un fəxr üzvlərindən biridir. Biz iqtisadiyyatda müxtəlif sahələrin qaynmaq dövrləri olur. Heç də həmişə hər sahədə belə girib uğur qazanmaq rahat olmur. Peter Thiel adında bir müəllif var, PayPal'ın qurucularından biridir. Onun Zero to One kitabı var, sıfırdan birə. Türkçəsini tapıb oxuya bilərsiniz müxtəlif mənbələrdən. Orada deyir ki, Anna Karenina əsərində Tolstoy deyir ki, bütün xoşbəxt ailələr bir-birinə oxşuyur. Bədbəxtlərsə hərəsi bir cür bədbəxtdir. Biznesdə isə bu tərsinə işləyir. Bütün xoşbəxt bizneslər hərəsi bir cür xoşbəxtdir. Bədbəxt bizneslərin bir bədbəxtlik ortaq cəhəti var. Bu bədbəxtliyin ortaq cəhəti rəqabətli sahəyə girmələridir. Rəqabətli sahəyə girən biznes özünü avtomatik bədbəxtliyə yoluxdurur. Yəni bu bədbəxtlik nədir? Biznesin xərçəngidir bir növ. Rəqabət biznesin xərçəngidir. O sahəyə girən biznes elə bil ki, artıq bədbəxtlik xəstəliyinə yoluxur. O rəqibini araşdırmalıdır, qiymətini yendirməlidir, min cür hoqqadan çıxmalıdır ki, pul qazansın. Halbuki elə bir sahələr var ki, o qaymaqdır. Sən ora gedib heç nə eləmədən də alıb satmaqla yüngül varı pul qazan, çoxlu pul qazana bilirsən. İqtisadiyyatın müxtəlif dönəmlərində bəzi sahələrdə belə bir qaymaq pul qazanma olur. Məsələn, 200-300 il bundan qabaq da ki, torpaq sahib olmaq, torpaq əkib bəcərməklə multimilyarder, milyonçu ola bilirdin. Nə bilim, 100 il bundan qabaq istehsala sahib olmaqla, dəmir istehsal etmək, neft emalından məşğul olmaq,
nə bilim, tikinti, daşı düzeltmək, mebel istehsal eləmək, şirniyyat istehsal eləmək, sən multimilyonçu ola bilərdin. 10 il bundan qabaq, tax ki, startup qurmaq və onu satmaqla bundan yararlanıb multimilyonçu ola bilərdin. Okay? Məsələn, indi tax ki, kriptovalyuta kəşf eləməklə, nə bilim, hansısa bir coinlər yaratmaqla sən qısa müddətdə milyonçu ola bilərsən. Hər dövr özü ilə birgə şans sahələr gətirir. Azərbaycanda bugün, məsələn, artıq rəqabətin maksimal həddə gəldiyi bəzi sahələr var ki, bəzi ölkələrdə o artıq hələ təzə-təzə başlayır. Sən gedib orada boom eləyə bilərsən. Örneğin, məsələn, çox sadə bir dənə misallar deyim sizə. Bizdə bu dəqiqə lazer epilyasiya biznesi dəhşət çox rəqabətdədir, deyilmi? Amma Özbəkistanda təzə-təzə başlayır o biznes. Məsələn, gedirsən, orada da özür istəyirəm, auditoriyada, hələ də o ölkədə xanımlar evlənənə qədər qollarını epilyasiya elətdirmirlər. Elətdirmirlər indiyələrə qədər. Amma indi bu trend artıq gedir. Hamı elə evlənməmişdən qabaq qollarını epilyasiya elətdirir. Selləmə axın var. Lazer epilyasiya mərkəzləri, mən baxdım, tək-tük gördüm orada. Çox qaymaq biznesdir. Bu dəqiqə siz orada girib, investisiya edib, yaxşı pul qazana bilərsiniz. Məhz bu sahədə. Nə bilim, orada tikinti boomu yaşayır. Siz tikintinin yan məhsullarında, plastik pəncərə, nə bilim, kimyəvi maddələr, bilməm, tikinti istifadə ondan, onları satmaqla çox pul qazana bilərsiniz. Amma məsələn, tikinti biznesi artıq Azərbaycanda aşağı-yuxarı oturub. O qədər kiçik marja qalıb ki, burada. Siz burada milyonçu olmağınız çətinləşib artıq. 15 il bundan qabaq, 2008-lərdə, 2007-lərdə siz tikintinin istənilən sahəsində məşğul olsaydınız, milyonçu olardınız. İndi Özbəkistan hazırda 2000-ci illərimiz kimi hal-hazırda elə... Hər sahəsi elə deyil. Xeyr, bu yanlış təsəvvürdür, Rüfət müəllim. Hamı deyir ki, Özbəkistanı siz gedib, bu dəqiqə Azərbaycanın 90-cı illərdə, zaten elə deyil. Özbəkistanda bu dəqiqə elə sahələr var ki, bizdən çox-çox qabaqdır. Çox qabaqdadılar, bəli, və çox yüksək kalitədə qurulub. Bizdə isə hələ o dərəcəyə çatmamışıq. Bəzi boşluqlar vardır. Yəni, dediyimi bir daha təkrar edirəm. Qaymaq sahəni tapıb, orada heç kitab oxumadan da siz çox sürətlə milyonçu ola bilərsiniz. Belə bir şey yoxdur ki, milyonçu olmaq üçün ancaq çox bilikli olmalısınız. Qaymaq sahəyə düşsəniz, heç bilikli olmasanız da çox pul qazanırsınız. Bir də Elvin müəllim, qardaşın sualına bir əlavə olaraq da, məsələn, o qeyd etdiyin kimi, deyirsən ki, müəyyən bir sahələr var ki, marja ucu azalıb, o qədər rəqabət böyüdü ki, marja azalır da. Bu, məsələn, o, sənin təzə biznesin hələ mebildir də bugünkü günləri, hansı ki, xeyirli olsun inşallah ki, və qoyduğun məqsədlərə də Allah qoysa çatasan və biz də sənin yanındayıq həmişə olduğu kimi, yəni bu işdə. Prosta ki, necə oldu ki, sən özün o qədər bizneslər var da bugünkü günləri? Yəni... Deyim sizə, bax, mebeldə bu dəqiqə qaymaq bir sahə var, açıq-açıqına deyirəm, bunu burada da kimsə də girmiş ola bilər. Taxta və dəmirin birləşməsi bu dəqiqə qaymaq sahədir. Laminat, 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 MDF, laminat. Biz 15 ildir belə gəlmişik. Bax, bugün müasir trend, minimalistik üslub, sadə üslub, dəmir və taxtanın birləşməsi şeyindədir. Bu sahədə brendləşən şirkətlər azdır. Biz, yəni, boşluğu orada gördüm. Mən yapsın? Bu dəqiqə boşluğu orada görürüm. Və biznesmenin də ən vacib olan nə deyirlər, o gücündən həm necə bu hissiyat var da biznesmenin də. Biznes necə ki artırırsa, məsələn, Elvin müəllim görürsən də deyir ki, məsələn, sırf o yerdə boşluq oldu və biznesmen onu bacarmalıdır. Yəni, boşluq yeri görüb və o yerə keçməlidir. Ona görə sualım ondan ibarət idi ki, çünki mebel sahəsi yetərin qədər rəqabətli sahə olduğuna görə, ona görə sual verdim ki, bəs necə oldu ki, özün gördüm və sualını cavab verdi. Yeni müstəqilliyə qavulmuş ölkələrdə risk çox bilgi az idi sahibkarlar üçün. Amma bəlli bir tarix keçən yerlərdə bilgi çox risk az məntiqi ilə həyata keçir. Yəni, o tarixdə bəzi sahibkarlar görürsən, bu necə bu pula gəlib yəni? O risk tarixində girdiyi üçün bilgiyə çox ehtiyac qalmayıb, amma indi bilgiyə çox ehtiyac var. Elvin və Aslan müəllim, gələcək hədəfləriniz nədir? Xahiş edirəm, burada tarixə düşün və biz bunu qeyd edək. Mən yazacağımı yazdım, amma sizin ağzınızdan da işinəyik. Yenə çox nizakətlər bir-birlərinə pas atırlar. Burada Sakit müəllim mənə bir hədəf yazıb qoyub ki, 1 milyard dollar qazanmalısan. Sakit müəllim mənim böyüyümdür, başımın tacıdır, yəni üzərində haqqı böyük olan adamdır. Ona görə qoy olsun bu mənə hədəf. Bəzi hədəflər
Abi ulduzu hədəfə qoymaq lazımdır ki, rəqəmə gəlsin. Bəzi hədəflər istənilərək, deməli, xəyal olunaraq müəyyən olunur. Bəzi hədəflər boyuna qoyulur. Bəli. Bu hədəf mən boynuma qoyuldu bugün. İnşallah bu mebel işində gələcək ildə çox böyük başarısını görəcəm mən. Və Elvinin də artıq bölgələrə getdiyinə də şahidik. Franchising Azərbaycanda yayan nadir insanlardan, bəlkə ilklərindəndir. İndi baxça ticarəti də var, özü ifadə eləmədi artıq. Neçənci baxça oldu Elvin? Bizdə tam-tamına hələ ki baxçalar deyir, uşaq inkişaf mərkəzləri adını deyə bilərik. İçində baxça sistemləri də var. Nə qədər təxmini? Pandaskol brendi altında 15-cini biz bu həftə sonu açacağıq. 14 filialımız var. Bir də əlavə idarə elədiyimiz bir baxçamız var. Ciddi bir rəqəmdir, daha da böyüyəcəklər inşallah. Amma hədəflərində uğurlar, bir ticarəti də eləyəcəklər bu. Elə bir dizayn manyağıdır, çox sevir yəni dizaynı. O indi memarlıq komandasıyla dizayn işinə də gələcək. Oradakı karyerasının başlanğında avtobusda gedəndə deyir çəkirdim yəni ki bu sırf oradan gələn bir şeydir. Evlərin söhbətidir də yəni. Bu da görsən ki yəni sən dedin ki sakit mənim sənə bir dənə ev alacağam demişdin. Onu dizaynını biz Elvin müəllimə verərik. Bu da boyuna qoymaqda. Aslan mən buyurun. Hədəflər çox böyükdür. Təbii ki, hədəfləri böyük tutmaq lazımdır və onun üçün gecə-gündüz işləmək lazımdır, təbii ki. Hal-hazırda bir kiçik təşəbbüsümüz var, Polyglot Language Center. Azərbaycanda dillər sahəsi yetərincə qədər trenddə və populyar olan bir sahədir və mən özüm məktəb zamanı dediyim kimi də, yəni ingilisini öyrənə bilməyən bir insan olmuşam və düşünmüşəm ki, heç vaxtda da ingilisini öyrənə bilməyəcəm. Və 12 il əvvəl mən dilləri araşdırmağa başladığım zaman sözün düzü aslan kimi dırnaq arası deyirəm istedadsız dil öyrənən insanlar ki var. Onlar üçün nə isə tapmaq idi. Yəni həqiqətən də məndə alınmayacaqdı. Həqiqətən də mən öyrənə bilməyəcəm və bu gecə gündüz məni yatmağa qoymurdu da. Çünki özüm pis hiss eləyirdim. Özümə demə istifadə etmədiyim söz qalmamışdı. Da ağılsızsan, istedadsızsan, sən də alınmır, sən də alınmır, sən də alınmır və sonradan dedim ki, okeydə bu sözlərə qoyuraq ha bir addıma keç, bəlkə alınacaq və müxtəlif metodikaları, müxtəlif texnikaları test eləyəndən sonra gördüm ki, yox, problem məndə deyil də, yəni problem aslanda deyil və əsasən də neyrolinqvistika təhsilimi aldıqdan sonra fərqinə vardım ki, biz nələri səhv eləmişik. Və artıq bu yola çıxdığım zaman mənim bir hədəfim var idi ki, okey, müxtəlif dillər araşdırmaq gözəldir, amma dil öyrənə bilməyən insanlara əl tutmaq lazımdır. Çünki həqiqətən çox böyük boşluq var və bugün taksiyə oturduğumda zaman taksi sürücüsü dil öyrənmək istəyir, bugün hər hansı bir insanla iş görüşməsində olduğum zaman o öyrənmək istəyir, dillərə qarşı çox böyük maraq var, amma çox böyük boşluğumuz da var. Polyglot Dil Mərkəzində bizim hədəfimiz daha da böyümək və insanlara sağlam, güvənli və sürətli şəkildə dilləri tədris etmək üçün bir platforma yaratmaqdır. Hal-hazırda Speak From Day One metodikası ilə biz yola çıxmışıq. Bilirəm ki, biraz şey səslənə bilir ki, Speak From Day One ilk gündən danış. Yəni, mən bir dildə heç bir söz bilmədən necə ilk gündən danışa bilirəm? Mümkündürmü? İnandırım sizi, mümkündür. Yəni, tələbələr gəldikləri zaman... Mən örnəyim, mən şəxsən şahidim. Tələbələr gəldiyi zaman mənə güvənirlər, saygıları var, hörmətləri var, gəlirlər, oturlar. İspanla bile danışmışam. Mən də onları baxdığım zaman bədən dillərindən oxuya bilirəm ki, Asaməm, sizə güvənirik, əyalar gözəldir, amma bu mümkündürmü? Və sadəcə 20-cə dəqiqədən sonra onların bədən dillərinin dəyişməsini görürəm və görürlər ki, ayda bu həqiqətən də bu mümkünmüş və birinci dərsin sonunda artıq başlayırlar əzbərdənmiş yox, özlərinin beyinlərindən yaranan məhsulu, cümlələri ortaya çıxartmağa. Speak from day one düşünürəm ki, Azərbaycanda və ümumiyyətlə dünyada dil mənimsəmə prosesində yeni bir yanaşmadır və məqsədim bu yeni yanaşmanı yaymaq, artırmaq, müəllimlər komandamızı böyütmək, ümumiyyətlə komanda olaraq böyümək ki, aslan bir müəllim olaraq, yəni mən indi hal-hazırda gecə-gündüz işləyirəm, qruplarım var və 88 tələbə ilə işləyirəm. Bu 88 rəqəm çox balacadır. Mən bir müəllim olaraq çox böyük də çatdıra bilmirəm, amma rəqəm olaraq çox balaca bir rəqəmdir. Mən biraz da özümü yükləsəm, səhər də biraz tez dursam, bunda qalxızım 100 dənə. Yəni bir müəllim neçə dənə tələbə ilə işləyə bilir də. Və mən vursam özümü öldürsəm də ömrümün sonuna qədər bir 2000 insana, ya da 3000 insana, ya da 5000 insana fayda verə bilərəm. Amma müəllimləri yetişdirib bir aslanın və bu Speak From Day One metodikasını doğru istifadə edə bilən bir 10, 20, 30, 40, 50 müəllimi yetişdirsək, həmin ki müəllimlər nəinki 5000, hələsi 5000-ə fayda versə, gün nəinki nə qədər böyük biz kütləyə çıxa bilərik. Çox sağ olun. Və qardaşıma nə arzu edirəm, Aslana,
İnşallah buradan Bakıdan Lənkərana Mercedes-də komfortda yox. Allahın köməyinin daha komfortlu, daha tez şəxsi samolyotun olsun. Şəxsi samolyotda da yani inşallah. Şəxsi samolyotda da yani o dediyim müəllimlərlə bir yerdə bütün dünyanı gəzəsən. Bunu Elvinə də arzuda da, onda da şəxs. Qardaş qoy imkan ver Aslanın bir Aslanla danışım. Elvin elə də fikrimi bilir Elvinlə bağlı. Mən Aslanı deyirəm. Yəni ki, yəni şəxsi samolyotun olsun ki, həm tez gedəsən, həm daha komfortlu gedəsən. Bu həmin o dediyin 88 dənə müəllimin 888 dənə şəxsi müəllimin olsun hansı ki, yetişdirdiyin. Və nə bilim 8 milyonda 10 milyonda tələbən olsun. Mən burada da tərnətər deyim. Göstər rəqəmlərə bax, özü də 8-lərlə bağlı. Çünki 8 xoşladığım rəqəmlərdən biridir. Mən rəqəmlərə yəni biraz inanan insanam. Elvin qardaşım necə ki deyir o, nəyisə insan inananda yəni o da olur inşallah. Sənə uğurlar arzu edirəm. Elvin qardaşım da heç də, Elvin də inşallah ki sənə uğurlar. Əsas can sağlığı. Yəni ki o insanın deyir hər bir insanın deyir hərəkətində onun sağlamlığıdır. Sağlam olmasaq elədiyimiz nəsə istəsimiz onun da bir qazandığım pulun da bir mənası olmayacaq. Ona görə idmanla məşğul olaq. Özü Elvin biləm ki idmana bir meyilli adamdır. Dəyərli qardaşım Elvin və Aslan çox sağ olun gəldiniz sizin. Həqiqətən yorulmadan danışdıq. Əlbəttə biraz zarafatlaşdıq eyni zamanda amma siz çox qiymətli və çox dəyərlisiniz. Qəlbinizdə əsla art niyyət olmayan və bir çox insanın nümunə alması gərəkən insanlarsınız. Mən sizin gördüyünüz işlərə bir ildir şahidəm. Müəyyən xətalarımız, müəyyən əksiklərimizin hamımızın var. Əlbəttə ki, qarşılıqlı gördüyümüz və öyrənməmiz gərəkənlər var. İş içində Elvinin özünə qoyduğu bir hədəf var. İnsanın inkişafı daha geniş olacaq. Səssiz, səbirli və sürətli. Mən Elvin Dadaşsoyu və Aslan müəllimi izləməyi ehmal eləməyin. Özünüz görəcəksiniz nələrə vəsilə olduqlarını və nələrə cığıraşdıqlarını. Mən o iki gəncin tələbələrə və gənclərə sərf elədiyi vaxtın onlara qat-qat dönəcəyinə əminəm. Mən sizi çox istəyirəm, sizə uğurlar arzu edirəm. Birinizin tələbəsiyəm, birinizin qardaşıyam. Əvvəl hamı mənə hoca deyir, deyir ki, mən aslan gələndə qorxuram. Bildiyi fırçadır. O yüzden var olasınız. Yaxşı gəlmişsiniz, sizi çox istəyirik. Söz sizindir. Alqışlayaq müəllimləri. Çox xoş söhbət oldu. Çox təşəkkürəm dəvət üçün Rüfət Sakit müəllim. Həqiqətən bu kanalın faydası böyükdür, danılmazdır. Bu kanaldan dolayı, dəvətdən dolayı sizə min təşəkkür edirəm. Rüfət müəllim, Sakit müəllim, Elvin müəllim. Yəni burada olmaq mənim üçün çox böyük zövqdür. Çox zövq aldım söhbətdən. 2 saat yarım da, 2 saatdır. Yəni necə keçdi heç belə bir saniyəsini belə hiss eləyə bilmədim. Yəni təşəkkür edirəm dəvət üçün. Elvin müəllim, təşəkkür edirəm maraqlı söhbət üçün. Amma biz sizdən söz alırıq, bir dəfə də görüşəcəyik inşallah. İnşallah, inşallah. So, bu birinci... Gəlin müəllimlərimizi alqışlayaq inşallah. Gəlin şəkilini çəkəyəm. Şəkil, Rafael sənə yapsaldı gözləyəm.